Çox sağ olun, Tinay xanım ki, təşkil edibsiz bu müzakirəni və mənə həvalə olunub ki, mən həm moderasiya eləyim, həm bu haqda danışım seçki haqqında. Yəqin ki, artıq siz elandan görmüşsünüz, yəni iştirak edənlər kimlərdir. Yəqin ki, təqdim etməyə ehtiyac yoxdur, yəni iştirakçıları. Nəyədən başlaya bilərik o zaman? Yəni, mən bir qısa giriş edə bilərəm. Yəni, öz söyləmək istədiklərimi söyləyərəm. Ondan sonra yavaş-yavaş keçərik bizim iştirakçılara. Ola bilər hansısa suallar ortaya çıxsın bu müddətdə. Sual təxminən belə qoyulub ki, seçkidə iştirak niyə vacibdir? Çox maraqlı sualdır və mən əslində sualı istərdim bir balaca dəyişim ki, seçkidə iştirak ümumiyyətlə vacibdirmi sualından da daha provokativ bir sualdan başlaya bilərik. Çünki seçkidə iştirak niyə vacibdir sualı artıq bir güman yaradır ki, seçkidə iştirak etmək vacibdir. Amma niyə vacibdir tərəfini araşdırmağa çalışırıq. Və bu kontekstdə ümumiyyətlə demokratiya və seçkilər kontekstində çox maraqlı bir anlayış var, bir məfhum var. Electoral democracy deyilən bir məfhum, yəni seçkili demokratiya. Təxminən bu deməkdir ki, seçki varsa demokratiya var. Uzun müddət əslində, xüsusilə post-sovet məkanında hakim olmuş bir yanaşma idi. Bir çox ölkələrin demokratik göstəricisi belə ölçülürdü ki, yaxşı seçki keçirə bilirlərsə, deməli, demokratik ölkələrdir. Bir müddətdir ki, artıq bu sual altına alınır bu yanaşma və electoral democracy əslində biraz kritik bir məfhuma çevrilir ki, sadəcə seçkinin üzərinə gətirmək bütün anlayışı, demokratiya anlayışını düzgün deyil. Çünki demokratiyanın ən azı bir 5-6 dənə başqa cəhəti, xüsusiyyəti var ki, onlar yoxdursa, demokratik mühitdən, inkişafdan danışmaq düzgün deyil. İkinci, bu kontekstdə, bizim kontekstdə maraqlı məfhum, qeyri-rəqabətli mühitdə seçkinin keçirilməsi və niyə keçirilməsi sualıdır. Bunun üzərində də yəni baş sındırıblar Avropada, Amerikada siyasət alimləri non-competitive elections anlayışı ortaya çıxıbdır. Yəni, avtoritar sistemlərdə, totalitar sistemlərdə hətta seçkilər niyə mövcuddur? Bunların rolu nədir? Məsəl üçün, Sovet İttifaqında, nazist Almaniyasında seçkilər niyə lazım idi? Çünki başqa bir, belə deyək, güman, yayılmış güman ondan ibarətdir ki, seçki ancaq demokratiyada mümkündür. Və çox vaxt seçkinin demokratik bir məfhum, demokratik bir anlayış olduğunu söyləyirlər. Təcrübə göstərir, tarix göstərir ki, bu yanlış baxışdır. Avtoritar sistemlər də seçkidən demokratiyalar qədər uğurlu istifadə edirlər. Avtoritar sistemlər demək olar ki, seçkisiz yoxdur belə bir sistem ki, seçki keçirməsin. Bunun da çox maraqlı səbəbləri var. Niyə avtoritar sistemlər seçki keçirirlər? Bunun da üzərində kitablar yazılıb, məqalələr yazılıb, fikirlər söylənilib. Səbəblərdən biri legitimlikdir. Seçkini keçirməklə hakimiyyət və elitalar öz legitimliklərini yenidən kompüter dili ilə desək refresh eləyirlər. Yeniləyirlər öz legitimliklərini. İkinci səbəb müasirlikdir. Yəni siz əgər seçki keçirmirsinizsə, deməli siz gedib düşürsünüz hardasa Fransa burjua inqilabından əvvəlki dövrə, 18-ci əsrə ki, monarxiyalar var idi, seçkilər yox idi, xalq idarəçiliyi yox idi.
Üçüncü çox maraqlı bir məqam var ki, sistemlər, yəni siyasi sistemlər seçki keçirməklə ümumi əhalinin, xalqı nizam intizama bir növ dəvət edirlər. Yəni seçkilər və səs vermə həm də bir repertuardır. İnsanları evindən çıxardıb dövlət hansısa bir məntəqəyə gətirir. Orada hansısa bir işi gördürür, yenidən evinə göndərir. Və burada dövlət bir disiplina sahibidir. Bu Michel Foucault'un həmin o məcbur etmək, yəni disiplin vermək və cəzalandırmaq anlayışı ilə də izah edə bilərik bunu ki, böyük insan kütlələrini dövlət istədiyi istiqamətdə o bio power məsələsidir, yəni bio güc məsələsidir ki, ora-bora göndərə bilir və s. Postsovet məkanında seçkilərə gəlincə, bu da çox maraqlı bir kontekstdir. Son 7 ildə mən haradasa 10 ölkədə seçki müşahidə missiyalarında çalışmışam. Qırğızıstandan tutmuş, Hollandiyaya qədər, İtaliyaya qədər olan bütün məkanda. Amma postsovet daha maraqlıdır. Gürcüstan, Ukrayna, Belarus, Qırğızıstan, Qazaxıstan, yəni bu ölkələrdə işlədikcə bəzi şeyləri anlayırsan ki, bu ölkələrdə demokratiya və seçki hansı mərhələdədir? Birinci çox maraqlı cəhət bu ölkələrdəki situasiyayla bağlı zəif partiya sistemləridir. Demək olar ki, bütün bu ölkələrdə oturuşmuş partiya sistemləri yoxdur, pluralistik partiya sistemləri yoxdur və daha çox müəyyən liderlər ətrafında formalaşır partiyalar. Partiyalar, onlar çox az sayda partiya var ki, onlar ideya ətrafında ola bilər, birləşsinlər. Bunlar daha çox marjinal, kiçik partiyalar, yəni böyük partiyalar daha çox fərdlər ətrafında olur birləşmələr. İkinci cəhət odur ki, çox zəif yerli idarə etmə var. Özünü idarə etmə çox, çox zəifdir postsovet məkanında. Yəni, deyək ki, qərbin inkişaf etmiş ölkələri Hollandiya, İngiltərə, Fransa, İtaliya və s. orada siyasət yerlərdə müəyyən olunur. Əsl siyasət deyirlər ki, yerli siyasətdir. Bizim postsovet ölkələrində ən populyar seçkilər prezident seçkiləri olur həmişə. Sonra bir az az populyar parlament seçkiləri olur. Sonra demək olar ki, heç populyarlığı olmayan yerli seçkilərdir. Qərb demokratiyalarında bu nisbətlər çox daha fərqlidir. Yəni, yerli seçkilərdə tək söhbət tək qərbdən getmir. Məsəl üçün, İstanbulda yəqin ki, izləyirdiniz siz İstanbul yerli seçkilərini. Nə qədər böyük həyəcan və siyasi iradə var idi ortada, yəni rəqabət var idi. Çox böyük maraqlar ortaya çıxır və s. Yəni, bu sadəcə olaraq bir yerli seçkidir. Bizim bildiyimiz yəni, bələdiyyə seçkisi məsələsi. Üçüncü məsələ, bu majoritar və proporsional qaydada seçkilərin keçirilməsindəki problemli vəziyyətdir, yəni bu postsovet ölkələrində. Siyasi partiya sistemi oturuşmadığı üçün, siyasi partiyalar mövcud olmadığı üçün proporsional sistem də tam oturmur. Əhali var, seçici yoxdur, belə deyək. Yəni, seçici olmaq üçün hansısa ölkədə partiyalara aidiyyat olmalıdır, yəni insanların hansısa təsisatlara bağlılığı olmalıdır və s. Mən indi fikir verirəm, seçicilərlə görüşə gedirlər namizədlər, amma bu çox qəribə görüşlərdir. Yəni, mən özüm də hərdən gedirəm bizim dostlarla. Ümumiyyətlə, yəni seçicilər ümitsizlikdən o tərəfə, yəni bir bağlılıq yoxdur, siyasi sistem prosesə loyallıq yoxdur. Yəni, onlar heç bilmirlər çox vaxt söhbət nəyədən gedir,
kim hara seçilir, deputat, parlament və s. Çünki bir çox ölkələrdə majoritar sistem qurulubdur və majoritar sistemdə təbii ki, seçici bir insanı görür və seçki namizədliyi vaxtı görür, məsələn, təşviqat vaxtı başlayır onun dərdini danışmağa. O da söz verir ki, mən bu məsələləri həll edəcəm və s. Amma bu belə çox absurd bir vəziyyətdir, yəni fantastik bir vəziyyətdir. Güya ki, bu bir insan bütün bu icmanın, bütün bu əhalinin problemlərini həll edə biləcək və s. Və dediyim kimi, yəni burada yerli idarə etmənin olmamağı həm də böyük rol oynayır. Çünki seçici elə bilir ki, bu gələn insan onun liftini, yolunu, kanalizasiyasını və s. həll etməlidir. Bir insan. Hansı ki, dediyim kimi, yəni oturuşmuş sistemlərdə bu təsisatlar yerli idarə etməklə bağlıdır. Munisipalitet dediyimiz, bələdiyyə dediyimiz qurumlardır ki, onlar söhbət sadəcə iqtidarın bölünməsindən getmir, həm də eyni zamanda o xidmətlərin daha yaxşı keyfiyyətdə insanlara verilməsindən gedir. Yəni, bizim məsəl üçün JEK və bələdiyyənin üst-üstə bir yerdə həll eləyə bilmədiyi problemlər ki var, onu orada bu qurumlar həyata keçirir. Təbii ki, yəni seçki sistemi ilə bağlı, konstitusiyon sistemi ilə bağlı çoxlu problemlər, çatışmazlıqlar var. Başqa bir məsələ demokratik təmsilçilik və elitar təmsilçilik arasında olan konfliktdir, mənim gördüyüm. Çünki bir tərəfdən bir çox insan, xüsusilə məsəl üçün intellektuallar, onlar demokratik təmsilçiliyə inanırlar. Yəni bu daha çox belə deyək, məsəl üçün müəyyən partiyalar formalaşır siyasi sistemin içindəki, onlar deyirlər ki, biz xalqı təmsil edəcəyik, biz parlamentə seçiləcəyik, biz prezident olacağıq və s. və xalqı təmsil edəcəyik. Bu demokratik təmsilçilikdir. Amma mövcud olan status quo çox vaxt ondan ibarətdir ki, daha çox elitlərin, yəni elitaların təmsilçiliyi mövcud olur. Yəni, elitalar öz aralarında anlaşırlar ki, məsəl üçün, parlamentdə hansı qrupdan neçə nəfər olacaq və s. Və bu iki təmsilçilik modelinin prinsipinin arasında çox böyük uçurum var bəzən və bu problem hələ də tam həll olunmayıb. Bəzən elə ölkələr olur ki, məsəl üçün, Rusiya kimi, onlar müəyyən fərqli modellər ortaya çıxardırlar. Məsəl üçün, baxırlar ki, parlamenti onlar reform eləyə bilmirlər, ona alternativ olaraq ekspertlərin, vətəndaş cəmiyyətinin iştirak etdiyi bir palata yaradırlar, ictimai palata yaradırlar və ya prezident yanında insan haqları şurası yaradırlar və s. Müəyyən mənada fərqli kanallarla, fərqli yollarla cəmiyyətin təmsil olunmayan bəzi his qruplarını təmsil etməyə çalışırlar. Amma dediyim kimi, yəni bu demokratik təmsilçilik və elit təmsilçiliyi arasında ciddi konflikt var bu ölkələrdə. Biraz Azərbaycana yaxınlaşsaq gəlsək, yəni 2020-ci il kontekstində baxmağa çalışsaq ki, ümumiyyətlə bu seçkiyə gətirib çıxardan bir proses var, gedir Azərbaycanda. Bu siyasi transformasiyadır hal-hazırda. Mən keçən il bununla bağlı bir məqalə yazmışdım və transformasiya sözünü istifadə etmişdim və çox alovlu tənqidlər gəlmişdi mənim ünvanıma ki, yəni transformasiya sözü çox pozitiv sözdür. Yəni bu çox müsbət mənası var. Bunu bundan yəni istifadə etmək lazım deyil, çünki baş verən proses o qədər də pozitiv deyil. Amma mən düşünürəm ki, bu transformasiya baş verir və iqtidar özünü həm strukturunu dəyişir, həm fəlsəfəsini dəyişməyə çalışır. Çünki
məcburdur. Burada çox vacib bir məqam var və bunu Amerikan bir jurnalist var, Dobson, çox böyük bir kitab yazıbdır, çox maraqlı kitabdır. Dictator's Learning Curve. Orada qeyd edir ki, bir çox buna bənzər sistemlərdə xalqın ovqatı məsələsi ki var, onu bəzən görmürlər idarə edənlər və bu xalqın ovqatı bir qaranlıq bir ərazidir və çox vaxt idarə edənlər onlar inanır ki, xalqı yaxşı başa düşürlər, amma birdən çox gözlənilməz hadisələr baş verir və inqilablar olur, böyük kataklizmlar olur və s. və s. Bunu başa düşən sistemlər, onlar transformasiya edirlər. Strukturu dəyişirlər, onu dəyişirlər, bunu dəyişirlər ki, o inqilabın qarşısını alsınlar. Burada çox vacib bir məqam həm də kapitalizmin böhranıdır ki, demək olar ki, heç analiz olunmur, danışılmır. Xüsusilə yəni bizim cəmiyyətdə ki, kapitalizm artıq o qədər inkişaf edir ki, mütəmadi böhranlara girir və kapitalizmin böhranı istər-istəməz siyasi böhran yaradır və siyasi transformasiyalara gətirib çıxardır. Bu da çox vacib məqamdır. Və dövlətin əslində bu vəziyyətdə etdiyi şeyi Antonio Gramsci 20-ci əsrin əvvəllərində passiv inqilab adlandırırdı. Yəni, təxminən passiv inqilab ondan ibarətdir ki, kapitalizmin böhranı yaranan kimi dövlət, bayaq dediyim o, restrukturizasiyaya başlayır. Məsəl üçün, dövlət aparatının strukturunu dəyişməyə başlayır. Nazirliklər, agentliklər və s. Yəni, bu əslində çox maraqlıdır. Yəni, biz bunu bugün görəndə və oxuyanda ki, məsəl üçün, 1920-ci illərdə Gramsci eyni şeyləri yazırdı. Əslində, çox maraqlı, yəni ki, sırf texnika bundan ibarətdir ki, sən dövlətin strukturlarını başlayırsan reform eləməyə. Və bu, hansısa bir möcüzəvi bir şəkildə inqilabın qarşısını ala bilir. İnsanlarda çox, nə bilim, fərqli hisslər yaradır. Burada çox, çox maraqlı bir məqam da ondan ibarətdir ki, mən bu haqda yazmışdım, ki, dövlət bu işləri görməklə və eyni zamanda müxalifətin qaldırdığı problemləri özü həll etməklə müxalifətdə olan argumentləri almağa çalışır və eyni zamanda imkan vermir ki, müxalif qüvvələr o problemlər ətrafında mobilizasiya eləsinlər. Və əgər siz fikir vermişsinizsə, yəni 2019-cu ilin əvvəlində ki, gərginliyi, sosial-iqtisadi gərginliyi və sonuna doğru olan vəziyyət çox fərqlidir. Burada sırf yəni bu taktika çox çox maraqlı nəticələr verir. Müxalifətə dövlət imkan vermir ki, problemlər ətrafında mobilizasiya yaratsın. O özü başlayır o problemləri həll etməyə. Ona görə də Gramsci bunu passiv inqilab deyirdi. Yəni inqilabı dövlət özü deyir ki, mən özüm eləyəcəm. Yəni heç kimə ehtiyac yoxdur. Mən özüm eləyə bilərəm o inqilabı. Gələk seçkilərə, bizim seçkilərə. Burada çox maraqlı bir məqam ondan ibarətdir ki, yeni parlament anlayışı ortaya çıxıb hardansa. Məsəl üçün, keçən il, ondan əvvəlki il bu o qədər də aktual bir mövzu deyildi, amma bu haqda danışmağa başladılar ki, yeni parlament lazımdır. Bu yeni parlament necə yeni parlamentdir? Yəni, burada iki məsələ var. Birincisi, sima olaraq yeni parlamentdən gedir söhbət ki, deyirlər ki, fərqli insanlar olsun parlamentdə. Çünki bundan əvvəlki parlamentdə olan insanlar xalqın, insanların əsəbinə təsir edirdilər. Yəni, xüsusilə sosial media. Mən bir dostum var, deyir ki, parlamentdədir sosial media imkan vermədi yaşasın. Yəni, sosial mediaya görə parlamenti buraxırlar. Çünki həqiqətən də yəni, o deputatların bəzi sözləri, bəzi fikirləri, hansılar ki, çox gülünc idi, çox bəzən qıcıqlandırıcı idi, onlar tirajlandı və nəticə etibarilə, yəni legitimlik azalmağa başladı. Dedilər ki, bunu yeniləmək lazımdır. Amma burada çox maraqlı məqam
İkinci çox məlumatım ki, bu parlamentin funksiyasına təsir edəcəkmi? Yəni, fərqli bir parlament məzmun baxımından, funksiya baxımından mümkün olacaqmı? Eyni zamanda parlament nə qədər yenilənə biləcək? Yəni, birinci dediyim o əsas ki, fərq var idi demokratik təmsilçilik və elit təmsilçiliyi arasında. Yəni, ikinci təmsilçilik prinsipi ki var, onu nə qədər yeni parlament onu sorğulaya biləcək? Yəni, elitalara nə qədər təsir edə biləcək? Yəqin ki, bu fevralın 10-unda artıq bilinəcək. Yəni, yeni parlamentin tərkibini biz görəndə başa düşəcəyik ki, söhbət nə edən gedirdi. Biz bayaq söhbət edirdik Şahin bəynə. Yəni, məsələn, mən keçən il Belarusda idim. Belarusda parlament seçkiləri idi. Onlarda da 110 yer var parlamentdə. Orada seçki prosesi başlayanda, il başlayanda prezident demişdi ki, 30% qalsın, qalanın biz dəyişəcək parlamentin. Və elə də oldu. Və bu əslində nə deməkdir? Bu həm də o deməkdir ki, məsələn, Lukaşenkanın legitimliyi xalqdan gəldiyi üçün, elitlərdən asılılığı olmadığı üçün o parlamentin 70%-ni istədiyi kimi dəyişə bilir. Bizdə bu baş verəcək, yoxsa yox, onu görəcəyik hələ. Hal-hazırda namizədlərin sayı biz görürük ki, kifayət qədər çoxdur. Necə deyirlər, inklüziv bir qeydiyyat prosesi oldu. Yadıma gəlir, 2005-ci ildə də belə idi. Hətta bundan da çox idi. 2000-ə yaxın namizəd var idi. Təşviqat prosesində televiziyalar təşviqatdan kənarda qaldı və bu çox böyük fərq yaradır. Çünki insanlar siyasəti və sırf seçkini Azərbaycanda ənənəvi olaraq televiziyadan izləyiblər. Xüsusilə də partiyaların olmadığı, yəni partiya sisteminin olmadığı mühitdə namizədin tək-tək gedib seçicidən səs istəməyi, yəni bu çox çətin bir prosesdir, amma televiziya imkanı olsaydı təbii ki, o daha rahat olardı. Və ümumən götürəndə məlumatlı seçici problemi hələ də mövcuddur. Bizim Erkin bəy də bu haqda yazmışdı. Yəni, insanların namizədlərlə bağlı, onların platforması bağlı, ümumiyyətlə onların yəni, kimliyi ilə bağlı çox ciddi bilgi çatışmazlığı var. Təxminən belə. Yəni, bir də son olaraq mən məsəl üçün düşünürəm ki, müəyyən gözləntilər var idi bu seçki ilə bağlı. Hələ də bəlkə də var. Bu gözləntilər çox zaman, yəni əvvəlki seçkilərdə də biz bunun şahidi olmuşuq ki, həmişə gözləntilər daha yüksək olur seçki ilə bağlı. Sonradan seçki vaxtı, seçki səsvermədən sonra bu gözləntilər daha da azalır. Amma mənə elə gəlir ki, artıq yəni Azərbaycanda insanlar buna biraz elə bir alışıblar. Yəni bu biraz pragmatik yanaşırlar artıq seçkiyə səs verməyə və s. Yəni, təxminən belə bir ümumi bir təsvir yaratmağa çalışdım və indi istərdim ki, panel iştirakçıları da öz fikirlərini bildirsinlər. Bütün istədiyiniz sual ətrafında, əlbəttə ki, yəni açıq müzakirədir. Sonra yəqin ki, suallar da olacaq. Hamını salamlayıram. Yəqin oxumusunuz bizim Bakı Araşdırmaları İnstitutunun saytında mövzu ilə bağlı geniş yazımız dərc olunub. İndi oxumayanlar varsa tanış ola bilər. Yer gəlmişkən burada iştirakçıların sayının azlığı da mənə bizim cəmiyyətdəki vəziyyəti göstərir. Yəni cəmiyyətdə hələ də apatiya və apolitik durum hələ güclüdür. Yəni siyasi fəallaşma
seçkilərə baxmayaraq siyasi fəallaşma istənilən səviyyəyə çatmayıb. Bu da təbii ki, insanlarda, əhali arasında siyasi institutlara və ümumiyyətlə siyasətə inamsızlıqla bağlıdır. Və biz də yazımızda əslində qeyd eləmişik ki, bizim seçkilərin demokratik keçiriləcəyi ilə bağlı hər hansı illüziyamız yoxdur və ölkədə gedən proseslər hələ ki, əsas vermir ki, biz belə bir fikir irəli sürək ki, artıq Azərbaycanda demokratikləşmə prosesi başlayıb və bu parlamenti də ona görə buraxıblar ki, həqiqi mənim xalqın seçdiyi və legitimliyini xalqdan alan bir qanunverici orqan formalaşdırsınlar. Xeyr, yəni belə bir proses getmir ölkədə və belə bir vəziyyətdə də əslində seçkilər iştirakın vacibliyini əsaslandırmaq çox çətin məsələdir. Biz onu da qeyd eləmişik yazımızda. Amma hər şeyə rəğmən yenə də hesab edirik ki, iştirak eləmək lazımdır. Ən az ona görə ki, başqa bir alternativ yol, ağla batan alternativ yol ortada yoxdur. Düzdür, indi boykot eləyən qüvvələr, onların öz mövqeyi var və onlar başqa bir yol göstərirlər, indi onun da üzərinə gələcəm. Amma hər halda bu seçki qanuni və legal bir yoldur. Yəni, bunda iştirak eləməliyik. Yəni, bu yol bir hədəf kimi əgər qarşıya qoysaq, bu siyasi proseslərdə həm vətəndaşların, həm də siyasi partiyaların iştirakını, vacibliyini, bu seçki proseslərində də iştirakın alternativi yoxdur məncə. Həm siyasi partiyalar üçün, həm də vətəndaşlar üçün biz o yazıda əsaslandırmışıq ki, niyə bu iştirak məsələsi vacibdir? Siyasi partiyalar üçün, xüsusən də müxalifət partiyalar üçün ona görə vacibdir ki, siyasi partiyanın məqsədi, vəzifəsi, funksiyası nələri barədir? Siyasi proseslərdə iştirak eləmək, mümkündürsə hakimiyyətə gəlmək və öz proqram sənədlərini və seçicilərə verdiyi vəədləri həyata keçirmək. Azərbaycanda təbii ki, biz siyasi meydanın nə qədər daraldığını bilirik, Azərbaycanda azadlıqların nə qədər məhdudlaşdırıldığını bilirik, Azərbaycanda ümumiyyətlə müxalifətçiliyin nə qədər qeyri-populyar bir məşğuliyyət növünə çevrildiyindən hamımızın xəbərimiz var və belə bir vəziyyətdə əlbəttə ki, müxalifət partiyaları üçün fəaliyyət göstərmək ümumiyyətlə, nəyin ki, seçkidə qalib gəlməyə hələ mən qoyuram bir tərəfə, ümumiyyətlə fəaliyyət göstərməyin özü çox çətin bir hala gəlib, xüsusən də son illər aparılan siyasət və Azərbaycanda azadlıqların daha da məhdudlaşdırılması istiqamətində aparılan siyasət bizim siyasi partiyalarımızı çox pis vəziyyətdə qoyub. Ona görə də əslində boykot tərəfdarlarının argumentlərinin bir çoxu haqlıdır. Onlar təbii ki, bu ötən illərdə həyata keçirilən seçkiləri misal kimi göstərirlər. Ümumiyyətlə, müstəqillik dövründə demokratik seçkinin keçirilmədiyini səbəb göstərirlər və bildirirlər ki, indiki seçkilərdə nə dəyişəcək. Yəni, bu seçkidə iştirak edəsək, yenə nə dəyişəcək. Ona görə də biz bu seçkiyə gedib özümüzü və öz aktivistlərimizi zərb altında qoymaqdansa elə kənarda durmağımız daha yaxşıdır. Yəni, belə bir mövqələr var və bu argumentlər də əslində haqlıdır. Amma hər halda yenə bu nə qədər çətin olursa olsun, biz hesab edirik ki, siyasi partiyaların və müxalifətin bu prosesdə iştirakı zəruridir. Ən əvvəl ona görə ki, müxalifət öz mövcudluğunu əhaliyə çatdırmalıdır. Yəni, bayaq qeyd elədik ki, yəni son illərdə aparılan siyasət nəticəsində artıq bir çox insanlar ümumiyyətlə müxalifətin mövcudluğundan xəbəri yoxdur. İndi düzdür, sosial media biraz populyarlaşdı son illərdə və əhalinin biraz o siyasətlə maraqlanan hissəsi gördü ki, müxalifət də var, müxalif fikirlər də var. Yəni, nə qədər zəif olsa da bu hakimiyyətə əks qüvvələr ölkədə mövcuddur. Amma hər halda seçki kampaniyası bu baxımdan müəyyən imkanlar yaradır, qanuni imkanlar. İstər imza toplama kampaniyası zamanı, istərsə də təbliğat və təşviqat mərhələsində partiyaların imkanı var ki, əhali ilə görüşlər keçirsin, qapı-qapı gəlsin, məhəllə-məhəllə gəlsin, görüşlər keçirsin və Azərbaycanda ən azı yəni, müxalifətin varlığını əhaliyə göstərsin və bildirsinlər ki, yəni, biz hələ mövcuduq, biz hələ ölməmişik. Yəni, ölkədə əks mövqə də var, əks fikirlər də var və hakimiyyətin apardığı kursa alternativ kurs ortaya qoyan siyasi qüvvələr də var. Birincisi bu.
İkincisi, partiyalar təbii ki, bu təbliğat təşviqat mərhələsində mən hesab edirəm ki, yəni namizədi öz namizədini seçdirməkdən daha çox öz ideyalarını, öz proqramını təbliğ eləməyə daha çox üstünlük verməlidir. Çünki yəni seçdirmək biz bilirik ki, bu çox da real deyil. İndi aydındır ki, yəni hakimiyyətin insafına qalıb. Bu səs toplayan və əslində xalqın səsini alan müxalifətçilərdən hansını parlamentə buraxmaq lazım olduğunu hakimiyyət özü müəyyən edəcək. Yəni bunu hamımız bilirik. Amma buna baxmayaraq siyasi partiyalar bu təşviqat mərhələsində özünü tanıtmaq üçün bundan yararlanan bilərdi, hesab edirəm ki. Və bu proses mən gördüyümə, belə müşahidəm bundan ibarət ki, hələ yaxşı getmir. Yəni siyasi partiyalar bu minimal imkanlardan belə heç də uğurla istifadə edə bilmirlər. Digər məsələ, mən hesab edirəm ki, partiyalarımız və xüsusən müxalifətimiz, mən əmin deyirəm ki, onlar xalqı yaxşı tanıyırlar. Bilirsiniz ki, müxalifətimiz daha çox xalq hərəkatı dövrünün məhsulu, Zərdüşt bəyin dostlarıdır, əksəriyyəti, onun yaxından tanıdığı insanlardır. Yəni, müxalifətimiz köhnədir. Amma bu müddətdə artıq ölkədə nəsil dəyişikliyi baş verib. Yəni, Azərbaycan xalqı artıq o xalq hərəkatı dövrünün nəsillərindən ibarət deyil. O nəsillər ildən ilə azalır və müstəqillik dövründə doğulmuş insanlar, insanların əhali içərisində çəkisi getdikcə artır. Məsələn, Azərbaycan müstəqillik qazandığı illərdə, 91-92-ci illərdə doğulmuş uşaqlar bugün az qala ata-anadır, valideyndir. Yəni, nəsillər dəyişir və müxalifət də bu imkanlardan, seçkinin verdiyi bu minimal imkanlardan istifadə edərək, heç olmasa əhalini tanıya bilərdi. Yəni, əhali təbəqələri arasında hansı dəyişiklik baş verir, yeni gələn nəsillər necə düşünür, onların mentaliteti, dünya görüşü, həyata baxışı necədir. Ən azı bu barədə məlumat toplamaq imkanları var idi də. Amma baykot edən siyasi qüvvələr nədənsə buna ehtiyac görmədilər. Başqa bir, mən hesab edirəm ki, müxalifətin və siyasi partiyaların vəzifəsi ölkədə seçki institutunun tamamilə məhv olub getməsinə imkan verməməkdir. Azərbaycanda bilirik ki, seçki formal bir institutdur əslində. Yəni, hakimiyyət kimi istəyir seçir, kimi istəyir kənarda qoyur, kimi istəyir yuxarı qaldırır. Amma hər halda, yəni, kağız üzərində də olsa bu institut var. Ona görə çalışmaq lazımdır ki, mümkün qədər, mümkün olduğu qədər bu institutu bir işlək vəziyyətə gətirmək və tamamilə əhalinin siyasətə və siyasi institutlara inamının ölməsinə imkan verməmək. Bu da önəmli vəzifələrdən biridir. Digər məsələ, siyasi partiyaları qeyd elədim, amma insanları seçkiyə inandırmaq daha çətin məsələdir. İnsanların inamı tamamilə ölüb, qeyd elədiyimiz kimi və əhalimiz müstəqillik dövründə dəfələrlə şahid oldu ki, yəni seçkiyə gedib səs verəndə də heç nə dəyişmir. Ümumiyyətlə, Azərbaycanda seçki yolu ilə hər hansı dəyişikliyə nail olmaq imkansızdır. Ona görə də insanlar bildirirlər ki, yəni gedib səs versək nə olacaq ki, yəni istədiklərini qutudan çıxaracaqlar. Ona görə insanları inandırmaq daha çətin vəzifədir. Amma hər halda biz hesab edirik ki, yenə də hər şeyə rəğmən insanların da seçkidə aktiv iştirakı daha çox məqsədə uyğundur. Ən azı ona görə ki, vətəndaşıq da biz. İndi imkan yoxdur, istədiyimizi seçməyimizə imkan verməsələr də. Bu, ən azı gedib öz bülletenimizi, məntəqədə bizim adımız olan bülleteni istədiyimiz namizədə səs verib qutuya atmaq imkanımız var. Bu, çox minimal bir imkan var. Bundan istifadə eləmək lazımdır. Heç nə dəyişməsə belə. Yəni, məntəqəyə getmək, yarım saat vaxt itirməklə biz güvənəyi itiririk. Bu, bir ikincisi də bu seçkini bir növ ictimai rəy sorğusu kimi də buna baxmaq olar. Elə bil ki, rəy sorğusu keçirilir. Biz də, əgər ölkədəki vəziyyətlə narazıyıqsa, gedib orada hakimiyyətin alternativi olan namizədlərə, müxalifətçilərə və yaxud da müstəqil namizədlərə səs veririk. Həmin adamlar qutudan çıxmasa belə, ən azı hakimiyyət orqanları, seçki komissiyaları və yuxarılar bilirlər ki, əhali əslində kimə səs verib. Tutaq ki, A dairəsində, seçki dairəsində əhali əslində tutaq ki, Əliyə yox, Məhəmmədə səs verib. Yəni, ən azı hakimiyyət dairələri bunu bilir və biz bu seçkidə iştirak eləməklə bu mövqeyimizi ən azı və bu narazılığımızı yuxarıya çatdırmaq imkanımız var. Və bu minimal imkandan da istifadə eləmək lazımdır. Digər, yəni pasivlik və evdə oturmaq nə qazandıracaq ki?
istər partiyalara, istərsə də vətəndaşlara, heç nə. Yəni o yol yol deyil. Digər tərəfdən bayaq qeyd elədim, yəni boykot edənlərin argumentlərinin bir çoxu haqlıdır. Amma bu, mən hesab edirəm ki, bu seçkilər boykotçular üçün də müəyyən imkanlar yarada bilərdi, fürsətlər yarada bilərdi. Məsələn, onların göstərdiyi alternativ yol budur ki, biz daha çox kütləvi aksiyalarından, küçə aksiyalarından hakimiyyət üzərində təzyiq qurub ölkədə dəyişikliyə nail olmaq istəyirik. Hətta rast gəlmişsiniz yəqin ki, 100 minlik miting keçirmək arzuları, xəyalları var. Təbii ki, bu onların haqqıdır. Miting keçirmək, etiraz bildirmək. Bu da konstitusion hüquqdur və bundan istifadə edən siyasi partiyalar, təbii ki, bu onların hüququdur. Amma laf tutaq ki, siz mitinglər yolundan dəyişikliyə nail olmaq istəyirsiniz. Bu seçkidə əgər iştirak eləsəydiniz, imkanınız olacaqdır ki, bu mövqeyinizi əhaliyə daha yaxından izah edəsiniz. Və imkanınız olacaqdır ki, bu etirazlara digər təbəqələri, əhali təbəqələrini cəlb edəsiniz. Çünki mitinglərdə biz görürük ki, ancaq aktivistlər iştirak edir. Yəni siyasi partiyanın üzvləri və ən aktiv tərəfdarları. Bundan daha geniş dairələrə çıxa bilmirlər. Amma bu seçkidə imkan var idi ki, siz vətəndaşlarla görüşlər keçirəsiniz və öz mövqeyinizi və bu alternativ yolu onlar üçün əsaslandırasınız və onları da bu yola cəlb eləyəsiniz. Yəni, bu imkanlardan istifadə eləmək olardı, amma ona ehtiyac görmədilər. Digər tərəfdən, aydındır da, indi seçkilərdə saxtakarlıq olur və yenə də olacaq. Adətən insanlar, vətəndaşlar seçkidə aktiv iştirak edəndə və saxtakarlığa şahid olanda onların qəzəbi daha da artır. Siz əgər miting keçirmək istəyirsinizsə, etiraz aksiyaları keçirmək istəyirsinizsə, bu saxtakarlığa şahid olan və qəzəblənən insanları o aksiyalara daha asanlıqla cəlb eləmək mümkün ola bilərdir. Yəni, etiraz aksiyalarına çıxmaq üçün daha yaxşı motivasiya ola bilərdi insanlarda. Bu imkandan da istifadə eləmək olardı, hesab edirəm ki. Yəni, etiraz aksiyaları üçün, bu saxtakarlıq əslində etiraz aksiyaları üçün legitim bir əsas yaradır. Qanuni bir əsas yaradır. Yə bundan istifadə eləmək olardı, amma eləmədilər. Digər bir məsələ də, seçki prosesində partiyalar ən azı öz strukturlarını belə deyək ki, və tərəfdarlarını sınaqdan keçirilir. Ən azı sınaqdan keçirilmək, müəyyən bir aktivləşmə yaratmaq, onları müəyyən bir kondisiyada saxlamaq imkanı var idi seçki kampaniyasında. Təəssüf ki, yəni indi özləri bilər təbii ki, istifadə edə bilmədilər və eləmədilər. Belə, yəni yenə deyirəm ki, hər hansı bir illüziyalarımız yoxdur bu seçki ilə bağlı. Amma hər halda hesab edirik ki, iştirak eləmək vacibdir. Ölkədə mümkün qədər bu minimal, çox minimal azadlıqlardan istifadə eləmək lazımdır və ümumiyyətlə hakimiyyətə ən azı hiss elətdirmək lazımdır ki, biz vəziyyətdən narazıyıq və biz vəziyyətin dəyişməyini istəyirik. Yəni, hakimiyyətə müəyyən bir, mümkün olduğu qədər bir ictimai baskı, ictimai təzyiq yaratmaq mütləq şərtdir. Rəşad bəy də qeyd elədi, müəyyən bir dəyişiklik gedir ölkədə. Yəni, ən azı bu dəyişiklik toplumda hiss olunmasa belə, hakimiyyətin öz daxilində müəyyən bir transformasiya prosesi gedir. Və müəyyən bir dəyişiklik də çox minimal, çox az da olsa bir yumşalma da hiss olunur. Çox az da olsa. İndi biz bilmirik seçkidən sonra bunlar hansı yol tutacaqlar, ölkəni hansı istiqamətdə aparacaqlar, onu hələ bilmirik. Amma ən azı hiss elədiyimiz odur ki, çox az da olsa bir yumşalma var. Ona görə cəmiyyətdə bu prosesdə fəallaşmalıdır. Öz iradəsini, öz etirazını ortaya qoymalıdır ki, bu çox az olan, bu elə bir çox az bir nəfəsliyə asılıb, kiçik bir nəfəslik. Biz çalışmalıyıq ki, bu nəfəsliyi böyüdək. Yavaş-yavaş da olsa böyüdək. Bunun, hesab edirəm ki, bu başqa alternativ bir yolu yoxdur. Və cəmiyyət bu yolla getməlidir. Bu qədər. Çox sağ olun. Suallar olsa cavab verir. Çox belə yaxşı, güclü şeylər var idi, ifadələr var ki, getməlidirlər və s. cəmiyyət. Əslində, mənim üçün maraqlı olan iki fikir oldu buradakı. Birinci sual, iştirakın alternativi yoxdur, dediniz siz. Mənə elə gəlir ki, iştirakın alternativi həmişə var, o da iştirak etməməkdir.
ki, xalq da onu seçir. Bu biz keçən həftə Qarabağla bağlı müzakirələrimizdə də, yəni təxminən belə bir fikir ortaya çıxdı ki, Erxan Şahinoğlu idi deyəsən, hə, demişdi ki, status quo, yəni pesimistik ssenari dedi şeylə bağlı ki, Qarabağ məsələsindəki status quo yaxşı ssenari deyil, pesimist ssenaridir. Amma mən deyirəm ki, bu realist ssenaridir. Çünki son 30 ildə bu status quo ssenarisi var və insanlar bunu qəbul ediblər. Pesimist səslənsə də bu həm də realist ssenaridir. Belə, Zərdüş bəy, siz... Seçkiyə getməklə bağlı niyə getmək vacibdir? Ya da ki, boykot məsələsi, əlbəttə ki, bu iki fikir var. Bəzi partiyalar boykot elədilər və insanlar müstəqil şəkildə seçkiyə getdi. Bayaqları Rəşad bəy qeyd elədi ki, məsəl üçün tək-tək adamlarla görüşüb, tək-tək demək onlar o insanlardan nələrsə gözləyirlər. Amma biri var ki, siz seçkiyə partiya ilə gedirsiniz, partiya adı ilə gedirsiniz və insanlar artıq o partiyanı müəyyən qədər tanıyırlar. Müəyyən qədər ondan gözləntiləri olur və onlar fikirləşirlər ki, hə, bəli, bu partiyanın nümayəndəsi artıq gəlir və insanlarla görüşür. Bir də var ki, seçki vaxtı və burada qeyri, necə deyək, rəqabət, yəni televiziyalar insanlara açıq deyil və bu nümayəndələr sadəcə qapı-qapı gəzirlər və seçki vaxtı insanlar onları görür. Amma əvvəlki proseslərdən xəbərləri yoxdur. Bir də qaldı o 4 ildən sonra, 5 ildən sonraki seçkiyə yenə tək-tək adamlar gedəcəklər, gəzəcəklər, çox əziyyət çəkəcəklər adamları inandırmaq üçün. Amma biri də var ki, hansısa partiyadır, bu insanlar artıq bundan azdan çox da məlumatı var. Yəni, bəzi bəli, yerlərdə inamlarını itirsələr də, bəzi yerlərdə bu inam qalır. Məsəl üçün, mənim olduğum kənddə bu müəyyən partiyaların nümayəndələri var ki, onları apolitikləşdirib. Onlar artıq keçmiş filan partiyanın nümayəndəsiyəm, amma o istəyir ki, nəsə eləsin. Və sən onunla görüşəndə o deyir ki, mən seçkiyə, nə bilim, bir 10 dənə adam gətirərəm. Və o birisi, yəni onlar istəyirlər ki, nəsə eləsinlər. Amma onların üzv olduğu ya da partiyalar seçkiyə getmir, seçkini boykot edirlər. Onların gücü var ki, rayonlarda, kəndlərdə ən azından nə qədərsə insanı seçkiyə gətirmək. Və mən qəbul etmirəm onlar ki, öz, necə deyim, onların da özünə görə müəyyən səbəbləri var ki, seçkini boykot edirlər. Mən o partiyaları və bu fikri qəbul etmirəm, ümumiyyətlə qəbul edə bilmirəm. İndiki zamanda partiyaların, ya da ki, partiyaların seçkiyə qatılmağı çox, mən deyərdim ki, vacib məsələdir, insanları seçkiyə çıxartmaq. Bəli, sən gedib 100 minlik bir miting eləyə bilərsən, amma 100 minlik bəlkə də mitingin başlanacağı seçkidən başlaya bilər. Və o insan gedəcək seçkiyə və görəcək ki, onun namizədi, səs verdiyi namizəd artıq səsləri oğurlandı ya da ki, onun arxasında dura bilmədi və onun sonrakı qəzəbi artıq, necə deyim, küçəyə çıxmaq olacaq. Və buna görə də, məsəl üçün, insanlar deyirdi ki, bəs biz sizə səs versək, bizim səsimiz oğurlansa, biz nə edəcəyik? Siz bizə verirsiniz ki, söz verirsiniz ki, biz sizin səsinizi, siz bizim səsimizi qoruyasınız və necə qoruyasınız? Mən də onlara deyirdim ki, bəli, biz sizin səsinizi qoruyacaq, ictimailəşdirəcək. Düzdür, mən orada heç yəni, tam əmin deyildim ki, mən onların səsini ya da ki, bizim müşahidəçilər onların səsini tam qoruyacaqlar. Əlbəttə ki, indi müəyyən bir balaca kənddən söhbət gedir burada, amma bu da balaca kiçik bir nümunədir və dəyişikliklər elə kəndlərdən də ya da hansısa rayonlardan da başlaya bilər. Bir dənə olmasaydı, məsəl üçün, bilmirəm, bir 100 dənə kənd olsaydı ya da ki, rayon olsaydı, bəlkə nəticə daha başqa cür ola bilərdi və eləcə də bu parlament seçkilərindəki məsələ. Ona görə də seçkiyə getmək, ümumiyyətlə insanların bir də, necə deyim, onların ümidi qırılıb və sən o ümidi sanki onlara geri verirsən. Və seçkidən sonra maraqlı bir məsələ isə, məsəl üçün, bunlar seçib, seçməklə də bitmədi bu məsələ. Onlar mən seçiləndən sonra da gəlib mənlə görüşürlər və müəyyən şeyləri dəyişmək istəyirlər.
ki, biz bu məsələ necə həll edə bilərik? Bəlkə sizinlə birlikdə rayon icra hakimiyyətinə gedib şikayət eləyək, bəlkə bunu eləyək, onu eləyək. Yəni ki, bu və mən bir müddət seçkidən sonra da kənddə olmağıma baxmayaraq onlar məni axtarırdılar. Onlar elə bilirdilər ki, mən çıxdım, getdim, hə, bunlar qaldı, səs verdilər, amma mən yoxum ortada və onlar istəyirdilər ki, məni axtarırdılar ki, birdən bu qız gedər və bunların seçdiyi adam gəlməz yəni. Onlar bunu belə, Xolqaraqaşlı kəndi, Neftçala rayonu. Və orada o qədər apolitik vəziyyət var idi ki, hətta biz orada buklet paylayanda biz gedirdik. Yəni ki, kənddə ümumiyyətlə yollarda heç kim yoxdur və sən adam tapmırsan da sözünü deməyə. Və qapı-qapı gəzəndə əvvəl-əvvəl gülürlər ki, nə sən bizim səsimizi necə qoruyasan, sən kimsən gəlmirsən, bələdiyə namizət verirsən, ya da ki, bələdiyə seçkiləri nədir, biz heç ümumiyyətlə bələdiyə seçkisi nədir. Biz indiyə qədər belə bir şey bizi maraqlandırmır, nə də bələdiyənin heç bir fəaliyyəti yoxdur. Və əgər onlar və indiyə qədər ki, bu kənddə olmayan bir seçki nümunəsi oldu, onlar dedilər ki, biz hələ prezident seçkilərində belə bir seçki nümunəsi olmayıb. Və mən demək istəyirəm ki, məsələn, partiyalarda ümumiyyətlə ya da ki, hər hansı müstəqil namizəd, təkcə sadəcə bir dənə seçki vaxtı getdi, insanlarla görüşdü, hə, biz siyasi aktivliyi yüksəltmək istəyirik insanlarda. Bu, davamlı olaraq növbəti seçkiyə qədər, məncə, getməlidir müəyyən mənada. Bir şəkildə növbəti seçkiyə qədər o enerji getməlidir və insanlarla, necə deyim, işləmək lazımdır ki, bu insanların siyasi aktivliyini artırmaq olsun. Və balaca bir kənddə bu insanlar seçkiyə gəldilər, çox aktivlik, seçki aktivliyi inanılmaz dərəcədə indiyə qədər görünməyən bir hadisə oldu o kənddə. Və buradakı müəyyən mənada balaca bir dəyişiklik, necə deyim, müstəqil bir namizədin səs verməsi ilə yarandısa, mən inanıram ki, başqa kəndlərdə, indi bəlkə şəhərlərdə çox çətindir bu məsələ və bu dəyişikliklər nail olmaq. Məsəl üçün, mən Nurlanı Cəlilinin seçki kampaniyasında bir insanın onun şəklini öz pəncərəsinə vurduğunu şəklini gördüm. Və bu insanlar doğrudan da gözləyirlər ki, mən məsəl üçün şahidi oldum ki, o insanlar gözləyir ki, bir nümayəndə gəlsin, onların inandığı nümayəndə gəlsin və onlar ona səs versin. Onlar da dəyişikliyi istəyirlər, problemlərin içindədirlər. Ümumiyyətlə, problemlər həddindən çoxdur və onlar da bu problemin həllini istəyirlər. Ona görə də mən inanıram ki, seçkiyə getmək və seçkidə kampaniya aparmaq, insanlarla görüşmək bu müəyyən mənada siyasi aktivliyi artıracaq və heç olmasa o insan seçkidən sonra az faizdə olsa öz səsinin arxasında duracaq ya da siyasiyyətlə maraqlanmağa başlayacaq. Ən azından nələr baş verir, nələr baş verəcək, bununla maraqlanacaq və az da olsa siyasi aktivliyi artacaq. Ona görə də seçkiyə getməyin, yəni tərəfdarıyam, boykotu da ki, heç bir şəkildə qəbul eləmirəm. Demək, Sovet dövründə səs verməmişəm, çünki seçki tamamilə formal bir şey idi. İlk dəfə seçkiyə qatılmağım 89-cu ildə SSR Xalq Deputatları qurultayına Nəriman Qasımoğlu'nun nümayəndəsi olmuşam, seçki nümayəndəsi. Biri mən idim, biri İsa Qəmbər. Biz onun demək, nümayəndəsi idik, müvəkkili idik. Onun təbliğatını apardıq, onu müdafiəliyirdik. 90-cı ildə Azərbaycan SSR Ali Sovetinə namizəd olmuşam Yasamalda bir, sonra demək Nəsim ilə iki dəfə namizəd olmuşam. Sonra Azərbaycan Respublikasının prezidentliyinə namizəd olmuşam, 10 gün qalmış namizədimi götürmüşəm. Ondan sonra bir neçə dəfə namizəd olmağa gətirilmişəm, alınmayıb, lakin mən namizədlərin səslərinin toplanmasında işləkiləmişəm və sonradan müşahidəçi olmuşam məntəqələrdə və dairələrdə. Və bu davam eləyib ta ki, mənim fəal işləkim seçkilərdə, ta ki 2010-cu eləcəm. Ondan sonra mən artıq seçkilərə getirəm. İndi bu dəfəki seçkilərə mütləq gedəcəm və seçki barəsində mənim ən fikirlərimə inqilabi dəyişikliyi gətirdi mənim dostum Kərim Kərmili. O öndə namizətdir. Seçki prosesi necə təşkil olunub, necə gedir, seçkilərin əhval-ruhiyyəsi
münasibəti. Bu barədə mən istəyərdim ki, ən dəyərli buradakı məlumatı Kərim bəy, əgər siz icazə versəniz, xahiş edərdim ki, Kərim bəy, stulu götür, kürsünü götür, gəl burada əyləş. Gəl burada əyləş. Və başa danışmağa həqiqətən də ağla sığmaz, maraqlı, sən burada elə, ağla sığmaz, maraqlı təzahürlər yaşanır bizim cəmiyyətdə. Bir əndə onu təqdim edeyim ki, Kərim bəy, əslən Şuşalıdır. Ukraynada, Kiroqradda kənd təsafatı müəssisəri insin qutarıb, özü şairdir. Azərbaycanca, Rusça saatlarla şeir deyə bilər. 13 kitabın müəllifidir. Xalq cəbhəsinin təşəbbüskarıdır Şuşada. İlk batalyonların yaranmasında bir əlində qələm, bölgə müxbiri olub, o bir əlində avtomat Şuşa uğrunda döyüşlərdə iştirak edib. 7-sində, yoxsa 8-də çıxmışdan Şuşadan, mayın. 8-də, mayın 8-də Şuşadan çıxıb, 92-ci ildə. O vaxtdan bəri Şuşa, Şuşa məhəbbəti, Şuşa niskili, Şuşa uğrunda fəaliyyət, Şuşa İcra Hakimiyyətinin humanitar məsələləri bir il köməkçisi, müavini olub. O, Şuşa qaçınlarının yerləşdirilməsində müstəsna rol oynayıb. Ondan sonra ailəsini dolandırmaq üçün 4 övlad atasıdır. Çobanlıq edib, qoyun sürüsü saxlayıb, fermada yaşayıb, adi ailəsinin fermada yaşayıb. Eyni zamanda şeir də yazıb, jurnalistik də edib, sülpər verdi. Ermənilərlə görüşür. Mən həmişə onu kitabımda da yazmışam ki, Qarabağ münaqişəsinin canlı ensiklopediyasıdır. Yəni, Kərim bəy olan yerdə Qarabağ ermənilərə danışmağa cəsarət eləmirlər. Nəyə görə? Çünki hamısını tanıyır, qovumlarını tanıyır, tarixçəsini tanıyır. Və kim nə eləyib, hamısını ürəyində saxlayır və ürəyində saxlamır, deyir onlara. Amerikada sürpəbəliyə məşğul olub, Avropada məşğul olub, Türkiyədə, Avstriyada, Alan dağlarında biz olmuşuq və o həqiqətən də Şuşanın qaytarılmasına çalışır və gözəl Şuşa haqqında şeirlərin müəllifidir. Uşaqları da onun kimidir, onlar da Qarabağ naminə döyüşürlər. İlk dəfə sən 2005-də vermişsin, 2000-ci ildə vermişdi. Xocalı, Şuşa, Xocavənd və s. Orada udmuşdu seçkiləri və Ulu Öndərin göstərişi ilə və böyük dahi alimimiz Ramiz Ənbəroğlu Mehdivin göstərişi ilə həmin dairəyə 2 dənə hərbi hissə dislokasiyasını dəyişdi və birdən-birə 5200 səs onun rəqibinə yazıldı. Xocalının qəhrəman icra nümayəndəsi Elmar Məmmədova. Və ona görə öz qələbəsini sənədləşdirə bilmədi. İndi də mən işləyəndə ki, yenə bu dəfə verib öz 29 ildə yaşadığı rayondan, Qobustandan, Qaradağdan demək uzun müddət hansı qəsəbədə yaşamışsın? Puta. Puta qəsəbəsində yaşamışdı. İndi də Lökbatanın yaxınlığında yaşayır və öz namizədini verib. O qədər maraqlı məlumat verə bilər ki, sizdə indi bizdə Azərbaycanda müasir siyasi seçki sistemi necə qurulub? Buyurun. Zərdüş bəy demək olar ki, mənim demək istədiklərimin yarısından çoxunu dedi. Bu şey qalmadı. Konkret namizəd barədə və seçki barədə ümumiyyətlə. Mən həm Rəşadın, həm Şahinin çıxışından, Vəfa xanımın çıxışınızdan ümumiyyətlə məmnun qaldım, razıyam, amma bir neçə məqam var ki, onları mən qeyd eləmişəm və çıxış vaxtı əgər vaxtımız olsa deyərəm. 12 saylı Qaradağ Binəqədi Yasamal Seçki Dairəsi. Mənim namizəd olduğum dairə belə adlanır. Birinci adından da göründüyü kimi dairənin mənim dairəm nümunədir və bu bütün ölkədə belədir. Dairələrin hamısı əndirabadi şəkildə tərtib olunur. Tutaq ki, 11 saylı Qaradağ Seçki Dairəsi Lökbatana qədər, mənim yaşadığım Puta qəsəbəsində qədər ərazini əhatə edir. Qobustan, nə bilim, Uzoyana, Ələt, Sahil qəsəbəsi, Qızıldaş qəsəbəsi və s. Umbakı, ta Hacı Qabula qədər. İkinci isə mənim namizəd olduğum dairədir ki, burada əlavə eliflər Binəqədini və Yasamalın bir hissəsini, yeni Yasamal hissəsini. Amma Yasamalın özünün ayrıca 2 dairəsi də var, Binəqədinin özünün ayrıca 2 dairəsi də var. Və elə qarışıq seçki elektoratı yaradılıb ki,
heç Allahın özü baş çıxarda bilməz ki, tutaq ki, gedib 28 may qəsəbəsində sən hansısa evi tapıb orada seçici ilə görüşə bilərsən. Belə bir şey ümumiyyətlə mümkün deyil. Əvvəldən başlayaq. Puta qəsəbəsində 780-800 seçici var. Əhalinin sayı 3000-dən çoxdur bütövlükdə və bu əhalinin tam əksəriyyəti qeydiyyatsız yaşayır. Haradasa deyək, 80-90 ev Cəlilabaddandır, bir 20 ev yardımlıdandır, 10-15 ev Lənkəranlıdır, 200 neçə şəxs məcburi köçkündür, Şuşa, Xocalı, Ağdam və s. Xocavənd. Bir, belə deyək, Bakının müxtəlif yerlərində qeydiyyatda olan Nizami rayonunda, başqa Suraxarının Sabunçu rayonunda və gəlib Putada yaşayan, işləyən və orada tikinti materialları ucuz olduğuna görə özünə tək kubikdən balaca bir daxma tikib və yaxud da kirayə tutub yaşayan adamlar. Sırf yerli adam, belə dırnaq içində yeri deyirəm, yəni hamımız yeri, o yerli qeydiyyatı olan adamlar, onların 780 nəfəri seçicidir və bu 700 nəfərin də seçki haqqında məlumatı deyək ki, belə 10% var ya yoxdur. Yəni 100-ə yaxın adam bilir ya bilmir ki, fevralın 9-unda Azərbaycanda parlament seçkiləri keçiriləcək. Mənim hamısı yaxın qonşularımdır, 25 ildən artıq da orada yaşayıram, yeyib içmişik, toya getmişik, yaslarında iştirak eləmişəm, müəyyən problemlərin həllində iştirak eləmişəm. Bilirsiniz ki, o zona neft şirkətinin neft əraziləridir və orada tikintilər qadağandır. Adamlar ev tikmək üçün, evinin damın küləyə atır, şiferini dəyişmək üçün hamısının yüksək səviyyələrdən icazə almalıdır. Mən orada yüzlərlə ərizə yazmışam adamların icazə üçün. Mehriban xanım ərizə yazmışam, İlham Əliyev ərizə yazmışam. Sokarın prezidentinə yazmışam, icra başçılığa, mən yazıram, cəmaat daşıyır. Və ona görə də indi mənim namizəd kimi qapı-qapı imza toplayanda, misal üçün onların bəziləri deyirdi, Kərim mənim, gənə bələdiyyədir. Bələdiyyə də 2 həftə bundan qabaq olub. Yəni, dekabrda bələdiyyə seçkiləri olub artıq. Bunlar elə bilirlər ki, bir aydan sonra tezə bələdiyyə seçkiləri keçirilir. Bu vəziyyət var, yəni sən məcbursan izah eləyəsən. Keçən növbəti Körgöz, Aznes qəsəbələr. Burada 1400 seçici var, 2 qəsəbədə bir yerdə. Adamların böyük əksəriyyəti qeyd elədiyim kimi qeydiyyatda yoxdur. Orada yaşayan adamlar. Şamaxlılardır, bir iş dalından gəlmiş adamlardır və s. Təsəvvür edin ki, bu adamlar seçkiyə qarşı o qədər məyusdurlar ki, ümumiyyətlə, deyən əvvəl bilmirlər. İzah eləyəndən sonra ki, seçki Milli Məclisə seçkilər. Deyir ki, cavab bu olur ki, 15 ildir Zabelin bizim deputatımızdır. 2 dəfə üzün görmüşük, bir dəfə, birinci dəfə gələndə, ilk seçkiyə gələndə Zabelini təqdim eləyiblər, Rus icmasının başçısı filan, bura-bura və bu inandırıb ki, siz mənə səs verin, mən sizə yaxşı kömək eləyirəm, filan eləyirəm. Məsələn, Puta qəsəbəsinin qəbirsanlığı yoxdur. Təsəvvür edin, qəsəbə ilk dəfə 1910-cu ildə salınıb. 1910-cu ildə salınmış, ilk dəfə həmin ərazidə neft tapılıb və orada neft buruqları qurulanda, belə deyək ki, spontan olaraq qəsəbə yaranmağa başlayıb. İnsanlar gəlib və burada artıq 110 yaşı olan qəsəbənin qəbirsanlığı yoxdur. Əhalinin sayı 3000-dən yuxarıdır. Və illər boyunca bunlar qəbirsanlıq yeri ala bilmirlər. Deputata müraciət edirlər kimə? İndi mən namizəd kimi sosial problemlərdən danışanda yaxşı savadlı aparentlər deyirlər ki, bu deputat namizəd qanunvericiliklə məşğul olmalıdır. Bu kanalizasiya çəkməli deyil, yol çəkməli deyil və s. Və 21-ci əsrin 20-ci ilində Puta, Körgöz, Aznes qəsəbələrində kanalizasiya ümumiyyətlə yoxdur. İnsanlar 10 minlərlə əhali yuxarı qəsəbələrdə əlavə eləsək, bunlar hamısı kanalizasiyasının birbaşa küçüyə axıdır. Yəni qəsəbənin ortalığına. Və ən kreativ adamlar, imkanlı adamlar ekskavator gətirib çala qazdırırlar. Buna deyirlər bioloji açistka rus dilində və bunun üstünə kanalizasiyanı çalıya buraxıb üstünə dəmirdən, nəysə ağaçdan, uğaçdan atırlar ki, bunun iyi yuxarı qalxıb cəmaatı. Daha imkanlılar ayda bir dəfə sisternə gətirirlər, onu çəkdirirlər oradan, aparıb tökürlər harasa. Deyək ki, Xəzər dənizinə. Və beləliklə bu cür 21-ci əsrdə Bakının 20 yanvardan 15 kilometrdir Puta qəsəbəsi birbaşa yolunu. Bakı şəhərinin 15 kilometrində belə bir qəsəbə mövcuddur. Və bunları da seçkiyə dəvət edirsən. Mixail Zabelini görüblər ikinci dəfə seçkidə. Yəni birincini dedim, adamları inandırıb ki, mən sizə kömək eləyərəm. İkinci 5 illikdə gələndə buna sual veriblər ki, axı sən gəlmədin, biz sənə məktub yazdıq. Müraciət elədik, gəldik, getdik, sən zəngə də cavab vermədik, nə yüzdən gəlmişsən? Deyib, siz istəsəniz də, istəməsəniz də, mən onsuz da deputatam, hələ sağ olun ki, gəlmişəm. Sağ ol deyin ki, gəlmişəm və üçüncü dəfə ümumiyyətlə getməyib ora. Yəni, üçüncü dəfə heç getməmiş seçilib. Ona görə də bu insanlarda inam yaratmaq və izah etmək ki, bax, seçkiyə gəlin, bu dəfə mənəm. Mən sizə bilirsiniz ki, mənim tanıyırsınız, mən neçə illərdir, sizlə bir yerdə yaşayıram, filandır, fəsməndir. Bu qəsəbələr inanırlar.
Digər qəsəbələrə inandırmaq çətindir. Onlar məni o səviyyədə tanımırlar. Başqa namizədlərimiz isə ümumiyyətlə qəsəbələrə getmirlər. Görüş keçirmirlər. Orada insanlarla onlar belə deyək də 16 namizədik. 16 namizədin təxminən 13-ü ümumiyyətlə namizəd kimi özünü hiss eləmir. İnsan özünü hiss eləməlidir, namizəd hesab etməlidir. 13 namizəd elə belə. Məsəl üçün biri yaftandır, bir gözəl xanımdır. 24 yaşında ancaq şəkillərini görmüşük. Əhali onu tanımır. Şəkillərini gətirib yapışdırıblar, yapın namizədi. Biri də Natiq Cəfərovdur. Qalanı, bir də mən deyək belə təvəzzü şarlıqdan uzaq olsa da, qalan adamlar özləri üçün nə fikirləşirlər, niyə namizəd veriblər, nə istəyirlər məlum deyil. Heç görüşə də getmirlər. Belə də. Bu, həmin qəsəbələri qeyd elədim. Sonra bunların yanında ehtiyat variant kimi iki həbsxana və bir hərbi hissə, iki hərbi hissə saxlanılır. Bu, hökumətin ehtiyat variantıdır. Yəni, seçki marafonu başa çatana yaxın hesab edirlər ki, hiss eləsələr ki, hansısa müstəqil namizəd, yaxud müxalif namizəd, hərçənd müxalif orada bir nəfər var, yəni Müsavat Partiyası Gənclər Təşkilatının sədridir. O da görüşlərə getmir, heç bir prosesdə iştirak etmir. Yalnız bir balaca klip çəkdirib və deyir ki, siz mənə səs verin, hər şey yaxşı olacaq. Və səlam. O klipə də mən maraqlı olub baxmışam. Yəni, cəmaat onu görmür. Ümumiyyətlə, 43 min seçicimiz var. 42.864 nəfərdir MSK-nın saytında. 43 hesab edir. 43 min seçicinin, ya ki, məsələn, 23 nəfəri onun klipini görüb, yəqin ki. Altına baxırsan da, baxış sayına baxırsan, görürsən ki, bu. Və baxış sayının coğrafiyasına da baxanda görürsən, ümumiyyətlə, Qaradağ rayonu deyil çox. Və o hərbi hissələr ehtiyat variantdır. Hərbi hissələrə ümumiyyətlə giriş qadağandır. Buraxmırlar. Nə görüş keçirməyə, nə nəsə eləməyə. Yalnız həbsxanalara icazə verirlər. O da seçkiyə 4 gün qalmış dairənin sədri xüsusilə təkid edərsə və namizədlərdən heç olmasa 5 nəfər razı olarsa ki, kollektiv şəkildə gedib orada görüş keçirsinlər. O halda Ədliyyə Nazirinə məktub yazmalıyıq və Ədliyyə Naziri müsbət cavab verib türmənin rəhbərinə göstəriş verərsə, bu proses baş tuta bilər. Bunu da indi özünüz təsəvvür edin ki, bu neçə günə, hansı enerji hesabına, seçki qabağı gərginlik, 100 dənə işim var və s. Bu da belə bir şeydir. Ona görə də mən maraqlanmışam, bilmirəm, bu publika üçün deyil, elə belə özüm üçün deyirəm. Maraqlanmışam və mənə deyiblər ki, yalnız seçkiyə bir gün qalmış komanda gəlir ki, hərbi hissələrə və həbsxanalara. Müvafiq komanda gəlir ki, namizəd kimdir? Yəni, səs vermə, əslində səslər kimə yazılmalıdır? Çünki Zərdüş bəy dedi, mən keçən həmin o Zərdüş bəy qeyd elədiyi vaxt namizəd olanda 93% seçkiyə gələnlərin səsini udmuşdum. Protokollar hamısı əlimizdə idi, hər şey. Ancaq Ramizi Mehdiyevin göstərişi ilə Beyləqan rayonu ərazisində. Bunu Zərdüş bəy demədi. Yəni, bizim nə əraziyə bizə dəxli yox idi. Mən Xocalı Xocavənd Şuşa ərazisində namizəd idim. Nə ərazicə, nə seçici elektoratı cəhətdən bizə aid olmayan Beyləqan rayonu ərazisindəki 5 hərbi hissədən 6115 səs Elman Məmmədovə yazdılar. Yəni, deməli, Əlbba sırasıyla birinci mən idim. Kərimli Kərim Sevindi oğlu 0, Quliyev Zahid Şəmsi oğlu 0, Məhərrəmov Yaşar Mobil oğlu 0, Məmmədov Elman Cəmal oğlu 6115. Və bu bizim, deməli, fərqi aradan qaldırdı və Elman Məmmədov bir neçə adam səsi ilə məndən qabağa keçdi və oldu deputat. Yəni, o 6115 hərbçinin hesabına. Mən məhkəməyə müraciət elədim, 16 səhifə yarım şikayət yazdım, MSK 15 gün bizi müzakirə elədi, Nərmanov prokurorluğu istintaq işi açdı, uzun müddət protokola qol çəkmədilər, apardılar icra başçının kabinetində komissiya üzvünün başını avtomat dirədilər və məcbur qol çəkdirdilər. Protokola məcbur qol çəkdirdilər. Daxili İşlər Nazirinin mavini həmin məntəqə üzvü Zahid müəllimin bacısı oğlu Tərtərdə Şuşa polisinin rəis mavini işləyirdi. Daxili İşlər Nazirinin mavini Tərtər ona zəng eləmişdi ki, bu gecə sabaha qədər daim protokola qol çəkməsə, gəlib ərzəni yazıb işdən çıxsan, əks halda, biabırçı halda sən tutulacaqsan və bu rəis mavini mənə danışmışdı ki, özü. Gör, nə qədər qorxmuşdumsa deyir, mən ona dedim ki, Tərtərdə işıq yoxdur, telefonumun zəriyyatqası birdən qutarar, mən başıya çatınca siz mənə bir də zəng eləyərsiniz, cavab vermərəm, elə bilərsiniz ki, qəsdən söndürmüşəm. Mən çıxıram və saat 12-cəm Bakıya çatıb daima qol çəkdirəcəm, amma ona ehtiyac olmamış. Kürdəmirə çatanda zəng eləmişdilər ki, daim artıq imzaladı, qayıt geri. Bu situasiya indi həmin o hərbi hissə problemin, ona görə dedim, hərbi hissə problemi indi də var.
Bu çox danışmamaq üçün keçirəm birbaşa Löhbatan qəsəbəsində. Löhbatanda bizim 24 min neçə yüz seçicimiz var, 25 minə yaxın, 22 məntəqədir. Təsəvvür edin ki, mən belə hesab edirəm ki, mən burada uğurlu kampaniya aparıram. Həm qəsəbələrdə, həm Löhbatanda. Ona görə ki, burada məni tanıyırlar, hər gün bazarlıq edirəm oradan, hər gün cəmaatla görüşürəm, yasa gedirəm, toya gedirəm. Heç olmasa ayda iki dəfə hansısa toyda mikrofon götürüb çıxış eləmişəm. Heç olmasa cəmaatin neçəsinin ərizəsini yazmışam. Mənim ərizəmdən sonra əsasən də Mehriban xanımın adına yazılan ərizələrə cavab gəlir adətən. Bir qayda olaraq başqa ərizələrə cavab olmur. Oradan nümayəndə göndərirlər, yoxlayırlar. Onlar da yoxlamamış heç bir tədbir görmürlər. Yəni adətən Ağ Nivada kimsə gəlir, çəkiliş aparır, foto, video gedirlər və sonra gəlib tədbir görürlər. Və bu şəkildə deməli Cərdüş bəy qeyd elədi, o heyvandarlıqla məşğul olan vaxtlarımda o adamlarla təmasda olmuşam, mağazalarından, mal aptekindən, nə bilim və s. Sonra tutaq ki, xəstəxanalar uçub dağılır, onların şəklini çəkmişəm, işıqlandırmışam. Bu mənada cəmaat tanıyır. Amma seçkidən bunların da xəbəri yoxdur. Məsələ burasındadır ki, Löhbatan yoldan keçəndə cəmaat bir neçə çox mərtəbəli bina görür. Və bu binalar hesab edirlər ki, Löhbatandır. Əslində, Löhbatan çox nəhəng bir qəsəbədir, ucu bucağı görünmür. Bir ucu gedib Qızıldaşa çıxıb, gölüb qırağından, bir ucu... Əhalinin sayı rəsmi statistikaya görə 98 mindir, amma əslində insanlar hesab edir ki, iki dəfə artıqdır. Və burada da, məsələn, ünvan belədir. Tutaq ki, Məmmədov küçəsi, Dalan 7, ev filan şey. Axtarırsan, tapmırsan. Belə bir ünvan yoxdur. Sən ünvanla getməlisən. Bu ünvanla küçəni tapdın, tutaq ki, Məmmədov küçəsi ilə gedirsən, dislokasiyada yazılıb sənin seçicin olan ev 16 nömrəli evdir. Bəs bu 1, 2, 3, 4, 5, 16-ya qədər olan kimin seçicidir? Bu da Löhbatanda yaşayır axı. Belə məlum olur ki, bunların qeydiyyatı yoxdur. Qeydiyyatsız yaşayırlar. 16-dan sonra bir də 30 neçənci ev sənin seçicindir və sən 30 neçənci evə getməlisən. Bu həyat evlərinə aiddir, yəni bunu demək istəyirəm. Binalarda isə bir adətən yalnız belə deyək, şəhid ailələri üçün tikilən binalar, müharibə veteranları, Qarabağ qaziləri üçün tikilən binalarda aktivlik var. Məsələn, tərcüməyəli bu şiletdə oxuyan kimi, tutaq ki, Kərim Kərimli, mən indi özüm haqqında deyirəm, Qarabağ müharibəsinin veteranıdır, dərhal reaksiya verirlər, çıxırlar, danışırlar, söhbət edirlər. Amma bir başqası qapıdan soruşur, kim Kərimli? Əli Kərimlinin adamıdır. Deyirlər ki, yox, bu ayrı adamdır. Hə, deyir, elə bildim, Əli Kərimlidir, gəl bura. İmza toplayanda olurdu belə şeylər. Və yaxud əksinə, Əli Kərimlinin adamı da gir içəri, yox Əli Kərimlidən deyil, onda çıxın gedin, mən Əli Kərimlini barət edirəm. Bu cür deməli reaksiyalar var, hər iki halda, yəni həm beləsinə, həm də bu cürə. Və yaxud başqa şey, biri deyir ki, mən 15 ildir deyir, bizim 15 ildir deyir, mən atapleniyamı düzəltdirə bilmirəm, mən nəyəmə lazımdır deputat. Atapleniyanı evində 15 ildir düzəltdirə bilmir. Adamlar bahalıqdan şikayət edirlər, evsizlikdən, işsizlikdən, qayda və qanunsuzluqdan. Misal üçün, biraz qabağa atılaraq demək istəyirəm, dünən yox, o bir gün biz 28 may qəsəbəsində görüş keçirmişik, səhər tezdəndən axşama qədər 28 may qəsəbəsini gəzmişik. Sizdə məlumat olsun deyə deyim, təsəvvür olsun, 28 may qəsəbəsi Şamaxı istiqamətində gedəndə, deməli, Höşməli dairəsindən Müşfiq qəsəbəsində çatana qədər yolun solunda olan nəhəng ucu bucağı görünməyən qəsəbədir. Yəni, bir küçənin uzunluğu deyək ki, 10 kilometrə yaxındır. Bir küçənin uzunluğu. Və bu küçənin adları belədir. İzlivnoy küçəsi. Düşürsən, İzlivnoy axtarırsan. Bu İzlivnoyda kim yaşayır bilinmir. Dislokasiyada yazılıb, İzlivnoy küçəsi ev 64. 64-də qalan olan evlər seçici deyil. Sən 64 evi keçməlisən ki, 63-ün keçib 64-üncə çatmaz. Və yaxud yazılıb, belədir küçələr. Birinci küçə, 5-ci paralel, dalan 3, ev nömrə 8, misal üçün. Küçələr, bu üfüqi istiqamətdə olanlar küçələrdir, ona perpendikulər olanlar paralellərdir. Adres belədir, hamısı. 50 minə yaxın ev var, amma seçici cəmi cümlətanı 700-800 tam olmur. Mən bütün günü axşama qədər orada keçirdim, 52 evə girdim, 52 evə. Ətrafımdakı adamlarla, həmkarlarım, dostlarımla. O 52 özdə ünvan göstərilən evə, ha, yəni bu dislokasiyada göstərilən ünvanı. Bu 52 evdən hamısı dedi ki, biz burada yaşayırıq 20 ildir. Sadalıydım, Daşkəsəndən, Gəncədən, Gədəbəydən, Şamaxıdan, Başının bir neçə rayonundan, məsələn Nizami rayonundan, Sıraxı, Sumqayıtdan, Göyçaydan. Buradandılar, amma heç birinin qeydiyyatı yoxdur. Bəs siz necə səs verirsiniz, soruşuram.
Deyirlər ki, bizi çağırırlar, tələb eləyirlər, gedirik. Tələb eləmirlər, getmirik. Gəncədən olana deyirəm ki, siz məni başa salınız. Siz bəlkə mənim sualımı başa düşmədiniz. Sizin adınız seçici siyasətindədir. Biz siz necə bura səs verdiniz? Siz nə danışırsınız? Mən ali təhsilli müəlliməm. Mən uşaq deyiləm ki, sizin qabağınızda. Mən ali təhsilli müəlliməm. Mənim adım yoxdur seçici siyasətində. Adımı salırlar ora çünki bizim uşaqlar məktəbdə oxuyurlar. Məktəbin direktoru həm də məntəqənin sədridir. Adlarını salırlar siyahıya və məntəqə sədri məktəb şagirdlərinin vasitəsilə bildiriş göndərir. Bu adamlar ki, gəlin seçkiyə. Mən getdim məntəqənin sədri ilə görüşdüm. Özü Bərdədən olan Gültəkin adlı zahirən simpatikli bir xanımdır. Soruşuram ki, siz bunu necə eləyirsiniz? Bax, bildirişləri necə göndərirsiniz? Əhalini, seçiciləri seçkiyə necə dəvət edirsiniz? Deyir ki, mən yerli adamlarda mənim adamlarım var. Onlardan qrup yaratmışam, şagirdlərin vasitəsilə onları göndərirəm. Soruşuram ki, bəs o bildirişdə bura yazılıb, Kərimli Kərim Sevindi oğlu, seçiciyəm mən, mənə bildiriş gəl. Mənim axı ünvanımda yazılmalıdır. Siz o ünvana nə yazırsınız? Deyir, seçici şəhərlərində ünvan göstərilib də, ondan istifadə edirəm. Deyir, mən həmin ünvana getmişəm, adam deyir, mən seçici deyiləm. Siz məndən nə istəyirsiniz? Nəyə gəlmişsiniz? Sizdən başqa namizət yoxdur. Başqa namizətlər nəyini edirlər? Bu seçkinin dəhşəti faciəsi budur. Başqa namizətlər gedirlər həmin küçədə iri maşınla gəzirlər və yaxud maşınsız gəzirlər və bir neçə adamla şəkil çəkdirirlər. Axşam Facebookda qoyurlar ki, 28 may qəsəbəsində görüşlər keçirik. Bu da mənə deyirlər, necə oldu? Siz giləylisiniz, həmişə danışırsınız, amma bu adamlar keçir, gedirlər və görüş keçirirlər. Məndə belə təəssürat yaranır ki, həmin bu başqa namizədlərin böyük əksəriyyəti ümumiyyətlə seçkiyə nəyinsə xatirinə qoşulub və hansısa adam seçiləcəyinə, yəni təyin ediləcəyinə inandığına görə daha çox kənar publikaya işləyir. Yəni o seçicilərinə işləmir. Onsuz da seçicilərin rəyi onun seçilməsi üçün vacib deyil. Onu hakimə seçəcək. Amma bu kənar publikaya, yəni sizin kimi adamlara, yəni özünün seçicisi olmayanlara işləyir. Deyir, onsuz da baxdı, mən necə kampaniya keçirirdim? Gedirdim, görüşürdüm. Amma görüşdüyü adamların heç birisi onun seçicisi deyil. Mən dairənin sədrindən soruşuram ki, siz iki qat saxtakarlıq edirsiniz. Nə üçün? Çünki burada adı seçici siyahısında olmayan adam səs verir burada. Ancaq bunun adı Gədəbəydə siyahıdadır. Gədəbəydə də onun əvəzində bir bülletən atırlar. Deməli, bir adama görə ölkədə iki dəfə saxtakarlıq baş verir. Başdan ayağa. Bunu necə aradan qaldırmaq olar? Həmin Gədəbəylə görüşdüm, danışdım. Cavan oğlandı, ailəsi var, evi var. İzah edir, Şamaxı Başı yolunun kənarında mağaza titirib. İmkanlı adamdır. Nə mağazası var? Mənə göstərir, bax deyir, qaz sayğacım, su sayğacım, işıq sayğacım. Bu da vergininin kassası. Ayın tamam olmamış gəlirlər. Onu da pulunu alırlar, bunu da pulunu alırlar, bunu da pulunu alırlar. Vergidən əlavə də pul alırlar. Amma mənə 20 ildir kupça vermirlər. İndi mən seçkiyə niyə getməliyəm? Bu adam elə təsəvvür edir ki, seçkiyə gedərsən hakimiyyətə, hökumətə kömək eləyir. Əslində bu xalqın dərdidir də. Bu seçki bizim, burada da bayaq danışdıq 100 minlik mitingdə misal üçün. Tutaq ki, müxalifət 100 minlik miting keçirdi. Ya 100 minlik miting oldu stadionda, ya 10 minlik miting. Miting sonra axşam dağılıb evlərinə getməyəcəkmi? Əgər iqtidar 10 minliyi eşitmirsə, 100 minliyi niyə eşitəcək? Belə çıxır ki, 100 minlik olanda 100 min adama komanda verib, hökuməti qiyam yolundan, inqilab yolundan götürəcəklər. Belə çıxır ki, adamın sayı nə qədər çox olsa, hökumət o qədər qorxar. Aha, adam çox olanda sən hökumətin üstünə hücuma keçməyəsən ki, sən onsuz da yenə axşam dağılıb evinə gedəcəksən. Nə olsun? 100 min deyil, 200 mindir. Ona görə də seçicilərin seçkiyə getməsi məsələsi həll olunmalıdır. Bir şey boş bülletən qalmamalıdır. Eyni qayda, əgər yorulmamışsınızsa, tez sürətini o birilərini deyim. Eyni qayda bizim namizəd olduğumuz Xoca Həsən və Sulutəpə qəsəbəsindədir. Sulutəpəyə bir dəfə yolunuz düşəndə 20 yanvar aşırımın üstündən baxın, köhnə avtovağzalın üstündən. Sulutəpə təpənin döşünə səpələnmiş İstanbul boyda bir şəhərdir elə bil. Və orada cəmi cümlətanı mənim, bizim seçicilərin sayı 1000 nəfərə çatmır, 800 neçə nəfərdir. Orada aşağısı 100 min adam yaşayır. Amma seçicilər cəmi cümlətanı 1000 nəfərdir. Və bu 1000 nəfər yoxdur daha doğrusu. Mənim orada çantamda var siyahlar. Bilirəm ki, 1000 nəfər yoxdur. Və bu 1000 nəfər 800 neçə adamın o boyda, deməli, Xocasəndən o boyda Sulutəpədən tapıb danışmalısan o adamlarla. Görüşməlisən, deməlisən. Hamısı məcburi köçkünlər, iş dalınca gələnlər və s. və ilaxır. Yəni, ev tikən adamdır. Kimin ki, ev tikmək imkanı var, orada gedib torpaq alıb, ev tikib. Bizim işimiz, mənim kimi adamın işi tutaq ki, biz dostlarımız, tanışlarımız vasitəsilə bu işləri görə bilirik. Amma başqa adamların orada
belə Qarabağların ləhcəsi ilə desə şaltəsi işləmir. Çünki adamları yoxdur orada, tanımırlar və əvvəllər də bu prosesdə iştirak eləməyiblər. Cəmaətin arasında olmayıblar. Ona görə də cəmaətdən xəbərləri yoxdur. Yalnız yazı və s. Mən bunları aşağılamaq üçün demirəm. Yəni hər hansı öz peşəsi var da, öz işi ilə məşğul olub ona görə. Ona görə də bu yerlərdə də, bu həmin 28 may qəsəbəsində gilə eləyirlər ki, bizim arxamız Qaradağ rayonudur. Qarşımız Binəqədir Abşeron rayonudur. Ortada biz yalnız Binəqədiyik. Binəqədir rayonu görünərə gedib çıxır. Beləliklə, seçicilərlə işləmək və seçicilərlə halal səs qazanmaq olduqca müşkül və çətin bir məsələdir. Bu dislokasiya ümumiyyətlə uyğun gəlmir. Dairənin, məntəqənin sədri zəh vurub dairənin sədrinə deyir ki, bəs bizim bir namizəd gəlib məndən belə şeylər soruşur. O da verir telefonu ona, bu da verir mənə, deyir ki, nə istəyirsən sən, məntəqənin sədrinin nə iş var ki orada? Siz niyə gedib orada bir səs küs alırsınız? Deyirəm, mən səs küs almıram, çox mədəni danışıram. Bilmək istəyirəm ki, mənim seçicilərim kimdir? Mən gedim seçicilərimlə görüşüm, söhbət eləyim. Təsəvvür eləyin, 2020-ci ildir da artıq, yəni bu ev uçurtmaq, divar söhmək. Biz gəzdiyimiz vaxtı, bülletin, təbii ki, bülletdə paylayırıq. Ancaq bu adamlar deyir ki, mən seçiciyə gedirəm, amma Gəncəliyəm, istəyirsən götürüm. Və bu vaxtı gördük ki, bir dəstə polis, hamısında diametri kifayət qədər böyük ölçülərdə, burada yüksək rütbəli, bir neçə adam da qalstuklu və arxa qabaq bir neçə cip maşınlar, bir neçə polis maşını, qarşıda da bir o məşhur türk filmlərində olur, ev dağdan ev yıxanlar gəlirə bax, elə bir konularla gəldilər, ünvana gətirirəm bunu, o qədər dolaşıqdır ki, bələdiyyə sədrinin özü tapa bilmir, uçurmaq istədiyi ünvanı tapa bilmir. Keçdilər və bir həyatda konun çaloşun qaldırdılar, qoydular divarın üstə. Mən indi nə qədər olmasa namizədəm, nə qədər olmasa cəmaat mənə baxır və mən bunlara söz verirəm ki, sizin hüquqlarınızı biz qoruyacaq. Mən yaxınlaşdım, bunlara mani olum ki, bu cəmaatin evi niyə uçurdursunuz? Polisdən soruşuram, o bələdiyyə sədrindən soruşuram. Deyə bir dəqiqə gözlə, zəng gəldi. Telefonuna zəng gəldi, cavab verdi, sonra deyir, siz kimsiniz? Deyirəm ki, mən bu dairədən deputatlar namizədəm, Kərim Kərimliyəm. Büşletimin də birini verirəm ona. Deyir ki, əşkildi indi siz seçilərsiniz, sonra deyərsiniz. Dəndə elə qoyun görə işimizi görək. Mən indi seçilməmişəm deyə mən buna mani ola bilmərəm, bilirsiniz. Bu vaxtı bir də zəng gəldi. Bələdiyyənin sədri gəldi, dedi getdi. Komanda verdilər, ad boy. Maşını götürdülər, çıxdılar, getdilər. Biz də elə bildik, daha indi uçurdası olmadılar. Hələ biraz da öz aramızda zarafat elədik ki, namizəd qoymadı evlər uçurdalarda. Belə öz aramızda uşaqlarla zarafatlaşdıq. Bir saatdan sonra biz gəzə-gəzə çıxdıq yuxarı məktəbə. Məktəbdən biraz aşağı aptek var. Aptekin qabağında gördük bir qadın ağlayır, saçın yolur, bir kişi əsəbləşib qışqırır, bağırır. Məlum oldu ki, gəlib bunlar, baxdım ki, gəlib bunların həyatını uçurdublar. Məlum oldu ki, ünvanı səhv salınmışlar aşağıda. İzlivnoy 7, nə bilim, paralelni 8, belə adreslərdən tapmaq mümkün deyil. Səhv salınmışlar, ev sahibi çıxıb deyib ki, bu mən deyiləm, gedin filan yerə. Həmin filan yeri uçurdublar. Səbəbini soruşuram, deyir ki, bu öz həyatı daxilində tikinti aparmaq istəyirmiş, bələdiyyənin sədri 10.000 manat pul istəyib, verməyib, biraz belə alver eləyiblər, düşüb 5.000-ə. Onu da verə bilməyib, ona görə deyib ki, səni qoymayacam burada, tikəsən mütləq uçurdacam. Yəni, uçurdular da. Bu, əlbəttə bir haşiyə idi, yəni bizim seçki ilə bağlı məsələ deyil, amma bununla belə istədim ki, belə hadisələrin olduğunu da deyim. Mənim vaxtım qutardı. Yəni, mən əslində istərdim ki, biraz suallar və s. də olsun. Buyurun, çünki əlbəttə. Bir saatdan çoxdur ki, o tərəfdə auditoriyamız var. Mənim onda sürüşmək üçün fasiləm yaranır. Maraqlıdır təbii ki bu. Bəli, əgər sual varsa cavab verə bilərəm. Amma hə, biraz canlılıq olsaydı yaxşı olardı. Mən burada bir şey ala biləyim, istəyirəm. Seçkilər şəkildədiyin hakimiyyəti seçki yoluna seçilsin. Əgər seçkiyə getməsən, şəkiləmsən, qalır dəyər yol, inqilabi yol. İnqilabi yolda o çox sadə bir həqiqətdir. İnqilabın axına Matruz Ülizak gəlir, Pənafsiyyən gəlir, İskəndər Əbidov gəlir. O qurulan, İnqilab nəticəsində qurulan hökumətin qara və bir qədər xeyri olur. Və Fransız Bürfə İnqilabından, İnqilabdan sonra kim gəldi? Yakabin Sirar gəldi, Zoran Cisar gəldi, o kəsdi, bu bunu yorum, o birin başını vurdu, bu bunun başını vurdu, qibəti ilə kəsdilər, dar ağacından sonra. Və ya böyük oxşar sosial. Yəni, belə baxanda, məntiq baxanda, ən düzgün yox seçki, elektoral demokratiyadır, seçki. Amma seçki məsələsi də belədir ki, seçki yəni insan yetişsin deyə, onsa bir hansı cəmiyyətdə vərdiş olsun. İcmada seçki məsələsi olsun. Bu və ya digər şəkildə.
İndi bizdə Açıq Demokratiyasının ən parlaq təbliğatçısı Rəhman müəllimdir, Bədəlov. Rəhman Bədəlov Açıq Demokratiyasında ən qədər yazılar yazdı. Mən də böyüməndə oxumuşam, öyrənmişəm. Amma Açıq Demokratiyası nə idi? Səsvermə var idi, adı xeyir, bağırmaq lazım idi. Kimin səsi daha çox uca çıxırdı, o qalib gəlirdi. Bir dəsə burada bağırdı, bir dəsə burada bağırdı. Bir də bu asırlar, bu dil çox bağırdı, bu qalib gəldi, qalib partiyadır. İndi bizdə də belədir ki, seçki həmişə, heç kəs öyrənməyib ki, qanun aliyinə riayət edilsin, əksəriyyətin rəyinə hürmət edilsin. Ona görə hamı çalışır ki, qalib məhzürü çıxsın. Görəndə ki, qalib çıxa bilmir, başlayırlar saxtakarlıq eləməyə, başlayırlar dələduzluq eləməyə, başlayırlar zor işlətməyə, seçki nəticəsini tanımamağa, kodaya və s. və s. Və bu bizim yəni, milli mentalitetdən gələdi, bu bizim dəfələndim şimdə, bizim xalqımız yaşayıb Qacarların səltənətində, Romanovların səltənətində, Surbaşlıqların hakimiyyətində. Bütün bu nə Qacarlarda, nə Romanovlarda, nə Başlıqlarda seçki demokratiyası olmayıb. Sonra gəlib xalq cəbəsi biri, ondan sonra gəlib 30 ilə yaxındır, 50 ilə yaxındır. Burada da ortada çox zəngin bir səbət olduğu üçün, heç də bu səhvəti vermək istəmir. Ona görə hamı çalışır ki, hakimiyyəti əlində saxlasın və hakimiyyət əlində saxlamaq üçün də odur ki, mütləq gərək heç kəsə verməsin. Amma bir tərəfdən, o obliz deyirlər, 21-ci ədəfə yaşadıqlarına görə vəziyyət məcbur edir onları ki, seçki keçilsin. Seçki keçilsin və Kərim bəy danışan seçkilərdən keçilsin. Seçki şahiləri əvvəlcədən yazılsın və indi Cəmil Həsənli öz şəhəsini çap edib, o da bir şeydir də, bir ənənədir. 94-cü ildə müsavir-müsavir Nimət Pənahlı gəlir, Ulu Öndərə deyir ki, ala bu şahini burada mənim parçamın üzəri var, gələcək Milli Məclisə əksəriyyət mənim parçamın üzəri olmalıdır. Çünki sən qoyacaqsan, sən bugün sabahlısan, səndən sonra mən prezident olmalıyam, parlament də mənim parlamentim olmalıdır. Onu baxın, böyle yer verir, sənə mən versən bir yer verə bilərim, sənin özü. Deyib, onda küsüb gedib o şahini prezident aparatını götürüb azadlı qəzidini, azadlı qəzidini çap elədi ki, bunlar olacaq. Ondan da nənə yaradır? O da heç vecdə olmadı, olunca. Həmin şahidə gəldi ki, işte oldu hamısı xalqın seçkiliyi şeylər. Bəzə dedi ki, mən heç düşmək istəmir, amma hörmət verən bir adam xayiş edir, mən gəldim, düşdüm və s. Özür bilsinlərdim, kim haqqında danışam. Bu bizim parlamentimiz. Parlamentin Azərbaycan hakimiyyət bölgüsünün heç bir rolu yox. Bu elə bir şeydir ki, bir görüntü xatırına. Nə vaxtsa, nə isə baş versə, hakimiyyətin legitimləşdirilməsi məsələsi bu meydançada olacaq parlamentdə. Necə ki, 91-də, 90-da, 92-də, 93-də orada getdi. İndi də bunu çalışdığı nəzarətdə saxlasın. Nə üçün bu parlamenti buraxdılar? Nə üçün bu parlamenti buraxdılar? Çünki yuxarı hakimiyyətdə bir daxili hakimiyyət naminə çarpışma gedir. İndi birini kənarlaşdırdılar, onun formalaşdırdığı Milli Məclisə, onun tərkibinə etimad yoxdur, inan yoxdur. Ona görə çalışırlar ki, yalnız sınavdan keçmiş, bizə sadiq olan deputatlardan ibarət bir tərkib müəyyənləşsin. O da oturub orada iplərdən, saplardan dartıb və hətta indi gedən seçki prosesinə bizim Ramiz Mehdi təsir bəli, onun da artıq seçiləcək parlamentdən onun bir fraksiyası olacaq. Yəni o mübarizə üzdə hansısa kimsə kimlənsə mübarizə aparır, amma arxada o Rəşad Bəyin deyir ki, elit qruplar arasında şərti olaraq Azərbaycan Demokratları və Azərbaycan Respublikaçılar Partiyası onların arasında tərkib bölgüsü orada mübarizə çəkmə gedir. Üzdə deyil, amma arxada gedir. Və kim düşəcək, kim nətər olacaq, sizin dairədən kim olacaq? Və təsadüf deyir ki, sizin dairədə hərbi hissə və həbsxana var. Hərbi hissə və həbsxanada bir neçə min səsdir. İndi siz bərabər getsəz, yaxın rəqəm toplasaz, sənə yuxarıdan göstərək görəcək və bütün dustaqlar və bütün xəstələr və bütün şeylər məhbulsa, əsgərlər hamısı hansı sizlərdən kimisi birini seçəcək, sevəcək və s. Səs verir ki, Elman Məmmədov səs vermişsə və gəlib Xocalı Qəhrəman icra nümayəndəsi. Mən Xocalı Şahlı zaman heç orada olmamışdı. Mən üzr istəyirəm, bir neçə cümlə demək istəyirəm. Bu seçkilərin məsələsi. Yox, bir iki məsələ münasibət bildirmək istəyirdim, konkret.
Seçkiyə mənim düşüncəmə görə, yəni bu hökm deyil başqaları üçün, öz fikrim deyirəm. Seçkiyə mütləq getmək lazımdır. Yəni iştirak vacibdirim yox. İştirak mütləqdir. Çünki başqa cür vətənin belə obrazını desək, yaralarını sarmaq mümkün deyil. İkinci və çox vacib məsələ mənim fikrimə görə. Zahirən Azərbaycanda hər şey yaxşıdır. Baxın, hər şey gözəldir. Bax, biz burada necə sakit oturmuşuq, qəşəng müzakirələr aparırıq, bir-birimizlə danışırıq. Azərbaycanın 20% torpağı işğal altındadır. Və mən belə deyək ki, Xocalı soyqırımından start götürsək, belə hesablasaq, artıq 30 il bu gün sabah tamam olasıdır da, 92-2020. Və bu müddət ərzində 5 il, mən tez qutaracağım, 5 il bundan qabağa qədər, təxminən 5 il bundan qabağa qədər işğalın Ermənistan hökuməti, Ermənistan işğalın qanuni, məntiqi, zəruri olduğunu öz əhalisinə inandırırdı. Yəni, Ermənistan əhalisini inandırmağa çalışırdı ki, biz düz eləmişik və Qarabağ bizimdir, siz narahat olmayın, Azərbaycana qaytarmayacaq. Artıq 5 ildir bizi inandırmağa çalışır. Yəni, Ermənistan əhalisi tam inanıb, dünyanın böyük hissəsini tam inandırıblar. İndi təxminən 5 ildir Ermənistan bizi inandırmağa çalışır ki, bu məntiqidir, bununla barışmaq lazımdır və Qarabağ, o cümlədən Qarabağın tacı Şuşa, ermənilərin qədim torpaqlarıdır, Laçın qədim Ermənistan torpağıdır, biz onu işğaldan azad eləmişik və s. Və hal-hazırda Qarabağ adlı mənzilin, evin Ermənistan tərəfindən kupçalaşdırılması proses gedir. Yəni, Ermənistan Qarabağı bugün sənədləşdirməklə məşğuldur. Biz isə arın arxayına oturmuşuq, qəşəng mahnılar bəstələyirik, kliplər çəkirik. Gündə əxlaqsız adamlara televiziyada 4 saat canlı yayımla verilişlərə dəvət edirik, amma deputatdan namizədin çıxışı dəqiqəsi 4000 manatdır. Bir dəqiqə mən 4000 manat verməliyəm ki, ictimai televiziyada çıxış eləyim. Beləliklə, mənə belə gəlir ki, əgər biz Qarabağ işğaldan azad eləmək istəyiriksə, ümumiyyətlə istəyiriksə, onda mütləq seçkidə iştirak etməli. Çünki başqa cür yol yoxdur. Ordu, başqa məsələlər, bunlar hamısı seçkidən keçir. Yəni, bütün bunlar yol parlamentdən keçir. Necə ki, Azərbaycan torpaqlarının işğalı məhz Azərbaycan parlamentindən keçmişdi. Vaxtında məsələləri həll eləməmişdilər. İndi isə çox sağ olun, sizin sualınız görürlərsə. Buyurun, buyurun. Parlament seçkilərindən sonra yenidən parlamentin buraxılması ehtimalı nə qədərdir? Belə bir ehtimal var mı? Yəni, nəzərdə tutur ki, təzə seçiləcək parlamentin. Bəli, bəli. Mən bil... Bəli. Sonradakı, bir də ki, bu deyirsiniz ki, bu seçkilər, bu indiki namizədini verən partiyaların, insanların, siz nədəcdir? Məsəl üçün, mən 10 nəfərin, 15 nəfərdən artıq həqiqətən səs toplayıb qalib gəlmək şansları var idi mi? Yəni, laf demokratik tutam ki, seçki olsun. Yəni, bunu gördünüz mü? İndiki təbliğat kampaniyasına, yəni razı qaldınız, həqiqətən o səsi toplaya biləcəkdilər mi? Demokratik seçki olsaydı. Sualı ikisi də mənə aiddir, yoxsa? Kimə verirdi sualı? Şahin bəy. Çox sağ olun. Əgər ikincidən başlasaq... Şahin bəy, üzr istəyirəm, mən elə bildim Şahin bəy. Yox, siz də soruq. Yox, buyurun, buyurun, qətiyyən. Mən elə bildim ki, mənə deyil, bağışlayın. O barədə, yəni, yeni parlamentin yenidən buraxılması haqqında söz-söhbətlər var. Yəni, mən bilmirəm, yəni, niyə buraxılsın? Ola bilər ki, yeni parlament fəaliyyəti başlayandan sonra, bəlkə görsünlər ki, bu parlament heç də bunların düşündüyü qədər sabit deyil. Və burada lev adamlar da seçilir. Ola bilər, yəni, yenidən baxsınlar. Yəni, prezidentin belə bir hüququ var. Konstitusiyaya dəyişiklik elədilər və prezidentə bu hüququ verdilər. Yəni, prezident istənilən vaxt parlamenti buraxa bilər. Ona görə, yəni, yeni parlamentində yenidən öz səlahiyyət müddətini tamamlamadan buraxılması ehtimalı var. Amma hələ ki, yəni, bunu belə bir mənalı söyləmək bir düzgün olmaz. Başqa bir söz-söhbətlər də var ki, yəni, ola bilər ki, erkən prezident seçkiləri də keçilirsə. Yəni, bu hakimiyyət daxili transformasiyanın məntiqi sonluğu olaraq yeni prezident seçkiləri keçirilsin və birinci vitse prezident artıq olsun prezident. Yəni, belə söz-söhbətlərdə işləyirik. Təbii ki, Azərbaycanın yolunu və hansı istiqamətə yönəldiyini və daha doğrusu bizim hakimiyyətin ölkəmizi hansı istiqamətə aparmaq istədiyini seçkilərdən sonra daha aydın görməyə başlayacaq. O konturları yəqin ki, görəcək. İkinci sual rica edir. Çox namizət deyil, həmçəmiz deyil. Mən 5-6 fikirləşən, 9-6 həqiqətən seçmə bilərəm.
Demokratik seçki olsa kimin seçiləcəyini söyləmək çətindir. Majoritar sistem elə bir sistemdir ki, bu majoritar sistemdə həmin dairə daxilində nüfuzu olan, hörməti olan və yaxud imkanları geniş olan, adamları çox olan, qohum-əqrəbası, dost-tanışı çox olan adamların seçilmə şansı olur. Yəni, majoritar sistem bizim kimi toplumlarda bu prosesi biraz qeyri-siyasiləşdirir. Majoritar sistem bizim kimi toplumlarda siyasəti arxa plana kəsirir. Ona görə o sistemdə mən hesab edirəm ki, yəni, ola bilər ki, müxalifət daxilində hansısa hörmətli bir şəxsiyyət olsun, nüfuzlu şəxsiyyət olsun, namizədliyini versin, amma xalq ona səs verməsin. Bu tamamilə mümkündür bu sistemdə. Ona görə yəni, indidən demək olmaz ki, müxalifətin bütün simaları demokratik seçkidə hamısını seçilə bilər. Yəni, bu, belə bir fikir yanlış olar. Aparılan kampaniya gəldikdə isə, düzdür, bu imkanlardan mümkün qədər istifadə eləməyə çalışırlar, amma mən hesab edirəm ki, yəni daha yaxşı kampaniya aparmaq olar bəlkə də. İndi düzdür, partiyaların maddi imkanları da buna əl verilir. Yəni maddi imkansızlığı, çox məhdud resurslar da yaxşı kampaniya aparmağı əngəlləyir. Amma hər halda indikindən bəlkə daha yaxşı kampaniya və daha canlı kampaniya aparmaq olar. Yəni biraz sönük keçir o baxımdan. Mənim bir sualım var. Yenər Azərbaycan Partiyası 125 dairənin 123-də namizədi var, amma bunun bəlkə yarıya yaxına görünür ki, formaldır. Daha çox müstəqil namizədlər bu seçkidə, hansı ki iqtidara yaxındırlar, amma Yenər Azərbaycan Partiyasının siyasından yox, müstəqil öz təşəbbüsü ilə namizəd etmir. Bu sizcə nədən əgər? Yəni, ya özünə güvənmir ki, bu namizəd yapdan olsa, bunun səsi olar, yoxsa fərqli bir plan var. Çünki ən azından bir iqtidar partiyası 50+1 olsa, 63-7 qazanmalı. Bəli, çünki niyyət sizin bir statusiyyət var idi, ikinci iqtidar partiyası ehtimalı ilə bağlı. Ondan bir digər sual oldu ki, bu dəfə beynəlxalq müşahidəçiliyi ilə bağlı Avropa Birliyi müşahidəçi göndərməmək qərar verdi. Onu daha çox onunla əlaqələndirdilər ki, onlar bəzən satın alınabilirdi, bilmirəm. Amma ATƏT-in müşahidəçiləri daha obyektiv olur. Bu məsələ var. Bir də dünən Yasarva gün siyasi məhbuslarla bağlı bir sənəd qəbul edildi. Bunun seçki ilə bir əlaqəsi ola bilər və beynəlxalq qurumların mövqeyinin seçkinin demokratik keçirilməməsi də bir təsir ola bilər. Yeni Azərbaycan Partiyasının hal-hazırda vəziyyəti, daha doğrusu perspektivi məncə biraz şübhəlidir. Bu hakimiyyət daxilində gedən transformasiya prosesi məncə yapın da bir iqtidar partiyası kimi mövqelərini yavaş-yavaş zəifləşdirir. Və təsadüfü deyil ki, birinci xanıma, birinci vitse prezidentə yaxın namizədlərin bir çoxu müstəqil namizəd kimi seçkiyə qatılıb. Yəni, yapın rəsmi siyasından deyil, yapın adından deyil, müstəqil kimi prosesə qoşulub. Və ola bilsin ki, ola bilsin, yox, mən inanıram ki, seçkilərdən sonra həm istər yeni parlamentdə, həm də istərsə toplumda, Azərbaycanda yapın rolu daha da zəifləyəcək və bu yeni komanda, dırnaq arasında yeni komanda adlandıra biləcəyimiz bu hakimiyyət daxili qruplaşmanın öz siyasi partiyasını formalaşdırması ehtimalını da mən görürəm. Seçkilərdən sonra yəqin ki, müəyyən müddət sonra biz bunu şahid ola bilər. Yəni, yapın mövqələrinin zəifləməsi prosesi davam edir və hal-hazır yapın özü əslində formal bir iqtidar partiyasıdır. Yəni, yapın rəhbərliyinin, yapın siyasi şurasının tutaq ki, qərarların qəbulunda hansı rolu var? Məsələn, tutaq ki, normal demokratik ölkələrdə iqtidar partiyasının rəhbərliyi, əsas siyasi qərarları onlar verirlər. Təbii ki, liderinə bir yerdə. Amma yapın Azərbaycan cəmiyyətində və dövlətində belə bir rolu yoxdur. Sanki əvvəllər də əslində arxa plana atılmışdı bu baxımdan. Yəni, qərarların qəbulunda rolu çox məhdud idi. Bundan sonraki mərhələdə mən düşünürəm ki, bu yapın ağırlığı və çəkisi daha da azalmağa doğru gedəcək. Beynəlxalq reaksiyaya gəldikdə isə Aşbadakı qətnamə əslində gözlənildi. Bu, bilirsiniz ki, bu korrupsiya qalmaqallarından sonra Avropa Şurası bir növ öz imicini, reputasiyasını xilas eləmək üçün bu Azərbaycanda siyasi məhbus probleminə daha çox diqqət yetirməyə başladı və bununla bağlı xüsusi məruzəsi təyin etdilər. İslandiyalı bir xanımdır. Onun da səyləri ilə bu yeni bir qətnamə qəbul olundu. Azərbaycanda siyasi məhbus probleminin olduğunu bir daha rəsmən Avropa Şurası Parlament Asambleyası dəyən etdi
Eyni zamanda onların müşahidə missiyasının da rəhbər, yeni bir rəhbər təyin olundu, Almaniyanın parlamentar. Bu da Almaniyada bu yenə bu Azərbaycanla bağlı rüşvət qalmaqalının yenidən gündəmə gəlməsi ilə üst-üstə düşdü. Bilirsiniz ki, Almaniyalı iki deputatın məsələsi var, Strenz və Lindner. Onların birinin toxunulmazlığı ləğv olundu Almaniya Bundestagında və bunlar haqqında bir cinayət araşdırması davam edir. Və belə bir ərəfədə məhz Almaniyalı deputatın Azərbaycandakı seçki müşahidə missiyasına rəhbər təyin olunması mən hesab edirəm ki, təsadüfü deyil. Və gözləyirəm ki, əslində həmin Alman əvvəlkilərə nisbətən daha prinsipial və obyektiv mövqe nümayiş elətdirsin. Yəni, mən seçkilərdən sonra ATƏT missiyası, hansı ki AŞPA missiyası da onun tərkibində olacaq, ortaq rəylə çıxış edəcəklər. Mən bu rəyin negativ olacağını düşünürəm və belə bir qiymətləndirmə gözləyirəm. Yəni, daha obyektiv qiymət verəcəklər bu seçkiyə. Bunun təsiri ola bilərəm, bu seçkiyi demokratik olur. 2006-da səhv etməmişsə, bir neçə dairədə kömürləşir, zillər böyüyüb, yenidən keçir. Ola bilər, yenə hansısa dairələrdə ləv eləsinlər və belə bir təsəvvür yaratsınlar ki, biz bu rəyi nəzərə aldıq və müəyyən tədbirlər görürük, amma təbii ki, onun elə bir ciddi praktika əhəmiyyəti olmayacaq. Dinay. Başqa sual yox. Rəşət bəy, bu yayılan siyahı ilə bağlı fikirlərinizə bu Cəmil Həsənin yayılan siyahı. Nə deyə bilərəm siyahından baxdım. Siyahı yayılıb. Yəni, mənə gəlir ki, bu, təbii ki, o siyahı haradasa varsa, mövcuddursa, o bir məsələdir. Onu yaymaq cəhdi və ya yaymaq niyyətinin arxasında duran başqa siyasi bir motivasiya var da. Yəni, bu siyahını yayan insanlar əslində hamısı eyni cür düşünmür bəlkə də. Deyək ki, Həbib Müntəzir bunu yayanda, deyək ki, bir niyyətlə yaymış ola bilər. Cəmil Həsənli bunu yayanda başqa niyyətlə yaymış ola bilər. Çünki siyasi maraqlar və motivasiyalar fərqli olur adətən. Amma yəni, siyahı yayılırsa bu təxminən o başlanğıcda qeyd etdiyim o elitlərin idarə olunması prinsipi var ki, bu cür sistemlərdə seçkilər demokratik təmsilçilik yox, elitlərin menecmenti institutudur, mexanizmidir ki, elitlər, deyək ki, güc sahibləri, şəbəkə sahibləri, o mərkəzi figurlar, insanlar ki var, onlar daha əhəmiyyətlidir. Onların mövqeyi daha əhəmiyyətlidir, daha güclüdürlər, iqtidar məsələsi var. Yəni, bizə bəzən elə gəlir ki, biz bir şeyə inanırıqsa, məsəl üçün, demokratik təmsilçiliyə, bu reallıqdır. Yəni, bizim üçün reallıqdır təbii ki, amma status-quo başqa cürdür, yəni başqa cür formalaşır və cəmiyyətin ona hazır olmaması. Məsəl üçün, burada çox maraqlı bir ton hiss eləyirəm mən ki, insanlar gəlməlidir, seçkiyə gəlmək lazımdır, bu bir vətəndaşlıq borcudur və s. və s. Bunu mən başa düşürəm ki, bu bir istəkdir. O ingilislər deyir, wishful thinking, arzu olunan düşüncə məsələsidir ki, bu belə olmalıdır. Amma bir çox ölkələrdə seçkini qiymətləndirmiş, müşahidə etmiş bir insan kimi deyə bilərəm ki, bunu ilə sən vətəndaşı seçkiyə gətirə bilməzsən, istəklə gətirə bilməzsən. Maraq çox vacib məsələdir burada. Vətəndaşın seçkiyə gəlməyin mənası nədir? Yəni, deyək ki, proporsional sistemdə partiyalar var, aktivdirlər. İnsanlar partiyalara yaxınlıq hiss edirlər, ideoloji olaraq və ya daha dar mənada deyək ki, bu partiyanı sevir, bu lideri sevir, ona görə seçkiyə gəlir və s. Majoritar sistemdə o İzlivnoy küçəsindəki insan niyə gəlsin seçkiyə? Yəni, hər bir şeyin bir motivasiyası olmalıdır. Yəni, insan idealist bir məxluq deyil və ya bütün insanlar idealist deyil. Yəni, rasional bəzi əsaslar olmalıdır. Məsəl üçün, İtaliyada adətən 90% iştirak olur seçkidə.
Niyə 90% iştirak olur? Çünki ortada çoxlu oyunçular var, onların maraqları var. Yəni bizim dediyimiz o elit menecmenti mexanizmi artıq siyasi təmsilçilik, demokratik təmsilçilik ilə birləşibdir. Vahid bir sistemdir və insanlar udmaq istəyirlər. Yəni iqtidar uğrunda yarış var, açıqdır, sərbəstdir. Hamı girir. Türkiyədə biz keçən il 2018-də seçkini izləyirdik. Yəni insanlar şeydən qayıdırdılar, tətildən qayıdırdılar ki, səs versinlər. Sonra təzədən gedirdilər tətilə. 86%. Yəni iştirakın rasionallığı olmalıdır. Yəni iştirakə sən insanları sadəcə mən belə istəyirəm deyib bir tən təşviq edə bilməzsən. O baxımdan yəni o sistem mən ona görə o postsovetdən başladım ki, yəni burada hələ ki o mexanizmlər tam düşməyib şey. Yəni bizim bunu istədiyimiz üçün bu baş verə bilməz. Yəni elit, intellektual elitanın istədiyi üçün. Yəni bunun daha fundamental əsasları olmalıdır bunun baş verməsinin. İcazə olar mən bir cümlə əlavə eləmişdim. Məsələ burasındadır ki, məncə Rəşad bəy özü də cavab verərək gəldi, çıxdı 90% iştirak olan ölkəyə, İtaliya tutaq ki. Misal üçün, başqa bir Avropa ölkəsinin, yəni seçki prosesinin bizdən fərqli olduğu ölkələri təsəvvür eləyin və bir anlıq həm də təsəvvür eləyin ki, onların da Qarabağ kimi bir problemi var. Mənim düşüncəmə görə, indi deyərsiniz ki, burada biz başqa şeydən danışırıq, amma ölkənin əsas problemi budur. 4 ya 5 il bundan əvvəl Azərbaycan parlamentinin deputatları Avropa parlamentində Avropa Şurasının iclasına layihə təqdim etmişdilər və o layihəni əvvəlcədən bizdə mətbuata vermişdilər. Həmin layihə belə adlanırdı. Azərbaycanın sərhədyanı bölgələrində əhalinin su probleminə ermənilərin mani olması filan filan. Və layihənin daxilində isə söhbət gedirdi Sərsəng su anbarından. Sərsəng su anbarı işğal altında olan Qarabağ bölgəsindədir. Keçmiş Ağdərə rayonu ərazisindədir. İndi o rayon yoxdur, ləğv olunub və ərazisi bölünüb Azərbaycanın Tərtər, Ağdam, Kəlbəcər rayonları arasında. 1991-ci ilin 26 noyabr tarixli qərarının bizim parlament. Bizim deputatlar, azərbaycanlı deputat, layihən sənədi hazırlamışdı ki, Azərbaycanın sərhədyanı bölgələrində, sərhədyanı ingilis dilində də bu aydın məsələ, sərhəd dövlət arasında olan sərhəddən gedir. Mən yazı yazdım, Facebookda çıxdım, dövlətə Milli Məclisə məktub yazdım ki, bu səhvdir, bunu dəyişdir. Heç olmasa yazın ki, cəbhə xətti boyunca, dağlıq işğal olunmuş ərazilər boyunca. Və aşağıda da yazmışdım ki, bunu mütləq ermənilər indidən lobbiçilik eləyirlər ki, bu qanun qəbul olunsun. Beynəlxalq bir sənədə düşdün ki, Dağlıq Qarabağ Respublikası ilə Azərbaycan Respublikası arasındakı xəttə sərhəd deyilir. Yəni iki müstəqil dövlətdir. Bizimkilər vecin almadı və o da sənəd qəbul olundu. Ermənilər də belə-belə sənədləri qəbul edib yığırlar üst-üstə. Hər dəfə də təkrar çıxardırlar. 2004-cü ildə, 94-cü ildə qəbul olmuş filan sənəd əsasında filan. Azərbaycan parlamentinin deputatı Sərsəng su anbarının hansı dövlətin ərazisində olduğunu bilmir. Sərsəng su anbarı ilə Tərtər rayonu arasından keçən cəbhə xəttinin dövlət sərhədi olub olmadığını bilmir. Ona görə də bizim dərdimiz o deyil ki, daha yaxşı yaşamaq, daha yaxşı rifah halı yaratmaq, daha gözəl inkişaf etmək. Məsələn, Trump nə deyirdi? Daha Amerikanı yenidən dirçəldək, daha yaxşı Amerika. Biz deyirik, xilas olaq. Biz xilas olmaq istəyirik ki, o xilas olmaq üçün də xilas edici parlament, xilasa təkan verən bir parlament lazımdır. Milli Məclisdə deputat lazımdır ki, heç olmasa Azərbaycan ərazisinin neçə min kvadrat kilometr olduğunu bilsin. Azərbaycanın nə qədər torpağın işğal altında olduğunu bilsin. Azərbaycanla Ermənistan arasında sərhədin hardan başlayıb, harda qurtardığını bilsin. Deputatlar bilmir bunu. Əslində çox çox maraqlı məqamdır. Yəni biz sadəcə qısa bir əlavə eləyim. Yəni mən yadıma gəlir ki, Boğaziçi'də bizim bir professorumuz var idi. O ilə bu haqqda bir söhbət idi təmsilçilik haqqında. Və kimsə Türkiyədə o vaxt yazmışdı ki, bizim deputatlar hamısı belə savadsızdır, çuşqadır, nə bilim şeydilər, yəni belə geridə qalmışdı da. Çünki seçilirlər o kəndlərdən, oradan, buradan, Türkiyənin şərqdəki əyalətindən və s. O, bizim professor demişdi ki, siz elə bilirsiniz ki, Amerika parlamentindəki deputatlar bizimkilərdən daha savadlıdır. Söhbət burada şeydən getmir əslində. Yəni, daha ağıllı deputatlar və s. Çox vaxt demokratik təmsilçilik tamamən başqa bir şeydir. Yəni, kəndlərdən aşirətlərdən, qəbilələrdən səsi toplaya bilən axsaqqallar
şeyler yani o insanlar seçilir olur şey. O da bilmir Türkiye'nin arazisi ne kadardır. Şey. İndən sonraki siyasi fəaliyyətiniz necə olacaq? Məsəl üçün, bələdiyyə çərçivəsində olacaq, yoxsa necə planlaşdırırsınız? Bələdiyyə çərçivəsində və növbəti 5 ildən sonra yəqin ki, var olmasın. Kərim bəy, siz dedikləriniz, məsəl üçün, o qanun pozuntuları var idi. Hansı ki, nə qanun pozuntuları? Bu seçicilərin siyasının tapılmasında çətinliklər və s. Bunları etiraz bildirmişdir. Bəs rəsmi şəkildə şahidiniz olmuş mu? Mən özüm yəni. Mən yazılı şəkildə nə MSK-ya, nə dairəyə müraciət etməmişəm. Dairəyə şifahi müraciət etmişəm və dairənin sədri bildirir ki, mən nəyə bilərəm? Siyahı yuxarıda tərtib olunur, yəni MSK-dan üzüb. Yəni seçicilərin siyahısının tərtibatında dairə iştirak eləmir. Misal üçün, Löhbatan qəsəbəsində mənim şəkillərimi qopardırdılar mağazaların şüşələrindən, kafelərin şüşələrindən və üç gün bundan qabaq isə başladılar həm də məntəqələrin həyətindəki löhfələrdən qoparıb cırıb atmağa. Və müraciət gedib soruşurdum, çoxu mən tanıyırdı, yəni mağazalar, kafe işlədənlər. Deyirdilər, qardaş, valla polis gəldi, bir deyir ki, polis gəlib qopardı. Obrisi deyir ki, icradan gəldilər, dedilər ki, bir saat vaxtım var, bunu qopardırlar. O birisi, mən də soruşuram, hansı polis deyirsən, mən balalarım var, mən sən necə deyim. Dairənin sədrinə müraciət edirəm. Dairənin sədri deyir ki, sən yazılı ərizə yaz. O, qanunsuzluğu törədən adamların adını, soyadını göstər. Fakt təqdim elə, məsələn, foto, video. İndi mənim işimi buraxıb bütün məntəqələrdə keşif çəkməliyəm ki, onu cırmağa gələn olanda şəkil edirəm. Yəni, bu məsələlər, üzr istəyirəm, yekunlaşdırıram. Vaxt o qədər azdır ki, ümumiyyətlə 20 gündür təşviqat vaxtı. İndi də elə bir yerdəyik ki, elə məqamdayıq ki, bu işlərlə məşğul olmaq ümumiyyətlə vaxt olmur. Etiraz edəsən kiməsə, məsələ qaldırasan, həll eləyəsən, çətin məsələdir. Sual bütün panel üzvlərindədir. Qısaca belə deyək, bu proseslə bağlı əsasən nə hiss eləyirsiniz? Bu çarəsizlikdir, gücsüzlükdir, yoxsa ümiddir, sevincdir, yalnızlıqdır? Mən sizə deyim də, mən 1991-ci ildə bir ay olmuşam Azərbaycan Respublikasının prezidentinin namizədi. Mənim qanunla 8 dəfə yarım saat canlı yayında xalqa müraciət etmək hüququm var idi. Mən ondan istifadə elədim 6-sından. Yəni 3 saat mən canlı danışan baş formatında ürəyimdəkilə hamısı xalqa danışmışam. İkinci çıxışımdan sonra mənə çıxanda qutarlarının çıxışımı və ki, səni Azərbaycan Radyo Televiziyasının rəhbəri Qeysər Qeysərov Xəlilov çağırır. Dəvət edir, dəvət edir. Bilmiyorum, gedir, gəldim oradan. Başladı ki, mən də çıxışımda demişim ki, Mütəllibun Qarabağ siyasəti milli xəyanət siyasətidir. Prezident Mütəllib oldu. Mən də deyirəm ki, onun Qarabağ siyasəti milli xəyanət siyasətidir. Mən çağırır Qeysər o xəyalı, deyir ki, sən nə də artıq əskili danışırsan? Dedim, bura baxın, siz özünüzü unudursunuz. Kimlə danışırdı, anlamırsınız. Siz olabilsin ki, bir aydan sonra Azərbaycan Respublikası Prezidenti Zəhri Şahzadənin qəbul otağında oturub, öz bu qədərətinizin həllini məndən gözləyəcəksiniz. Xoş gəlir ki, qorxdu. Mən 6 dəfə, yarım saat danışmışam. Amma indi baxıram prezidentlərin namizədlərinin çıxışı. 5 dəqiqə, 6 dəqiqə. Mən deyir, dır, nöqtəm basıram, mənim var da həndir, vaxt var, hələ mənim 3 dəqiqəm var. O bir şey, dır, nöqtəm, 2 dəqiqəm var hələ. Bunları ələ salırlar, Hakimiyyət o qədər güclənib, o qədər həyatsızlaşıb ki, xalqı saymır. Heç insan yerinə qoymur. Və bu namizədlər hamısı işarə ilə çıxmış namizədlərdir. Yəni, əksəriyyəti, o prezidentlərin namizədləsi özünü bilirsiniz ki, real mübarizə aparmaq istəyən siyasi qüvvələrin isə resursları yoxdur. Yəni, seçki nədir? Buradan buradan olan məsafədir də seçki. 5 ildən deyil, prezident seçki keçirir. Seçki yalnız seçki günü deyil və ya seçki təbliğatı dövrü deyil. Onun arasındakı məsafə də hamısı seçki dövrünə aiddir. Əgər bütün bu dövr ərzində hansısa siyasi partiyanın, məhrum illər, maliyyə qaynaqlarından
mediyaya müraciətdən, təbliğat imkanlarından, hamısından məhrum edirlər, kağlarını həbs edirlər. Bütün gücləri çıxardılar. Bu partiyə bir köpü pul verən biznesmeni büfür seviyyələsə, partiyə gəlir bir hal halında bu seçki marafonuna çatır və deyir ki, mən boykot edirəm. Boykot edirəm nəyə görə? Ona görə yox ki, bu hansı prinsipal bir mövqe tutur. Ona görə ki, başqa çarəsi yoxdur. Xalq cəbhəsi nə getdi bu boykota? Yoxdur, resursu yoxdur. Zəkə potensialı yoxdur, pulu yoxdur, adam qaçıyı, bütün yerlərdəki kadrları, mən rayonlara gedib deyərəm, o qədər mənim dostum tanışır, deyərək ki, bütün ümumiyyət Azərbaycanda kim ki özünü adlandırır, cəbhəçi, müsavəçi və s. onların hamısını elə izolyasiya edib, elə bir marginal vəziyyətə salmaq ki, onların bir resursu yoxdur. Hələ bəzi cəmatda onları ələ salır, hə, cəbhəçi, hə, müsavəçi, ələ salır. Bir çox, bütün parça özləri var hamısını məhz ediblər. Mənim vaxtı ilə böyük ümid bəsləyir, sosial demokrat partiyası cındır eləyib içərimlə ayaqlı, üstündən ayaqlı keçirir. Hakimiyyətin mövqeyi budur ki, cəmiyyətin müqavimət gücü olmasın, resursu olmasın. Sənəsləşməsin. Bütün bu şeylər həm də başlayır. Təkə deyəcək yox. Həm də bütün bunlar başlayır, başqa yerlərdir. Hansı hiss edirsiniz? Hiss. Mən hiss edirəm ki, Azərbaycan iri adımlarına gedir, uçurma doğur, iri adımlarına. Amma neft pulları onların cibin doldurduğuna görə, yeyib içmək yaxşı olduğuna görə, gedib ticaret mərkəzində yaxşı shopping elədiklərinə görə, o uçurma getdiklərini görmürlər və sevinirlər. Sevinirlər, amma uçurumu görmürlər. Və mən belə şeyləri çox görmüşəm. Mən görmüşəm ki, məsələn, istəyir uçurma gedirdi. Mən deyirdim alimlərə, mən deyirdim mərkəzi komitəyə, mən deyirdim katiblərə və deyirdim ki, ölkə gelir uçuruma, gülürdürlər mənə ki, Azərbaycan uçuruma gelir. Kərim bəy bayağı dedi də, ermənilər rəsmiləşdirirlər, Qarabağın işğalını rəsmiləşdirirlər. Və bütün dünya miqyasında şişlərə baxanda, proseslərə baxanda. Və bu yaxınlarda bir dənə hadisə baş verdi. Trump qərar verdi ki, Culan təpəliklərinin İsrailə mənsubluğu tanınsın Amerika tərəfindən. Culan təpəlikləri 67-ci ildə işğal olunmuşdur. Və heç kəs dünya, xüsusi BMT-nin qətnamələri var deyib, bu Suriya Respublikasının torpağıdır. Heç kəs onu tanımadı. Bilə-bilə üstündən 67 və 19-cu ildə Trump dedi ki, Culan təpələri şeyin, İsrailin qanunlı torpağıdır. İsrail oranı məhsumlaşdırmış, köçürtmüş Yahudilər, amma tanımırdı onlar. Və Trump tanıdı. İndi mən sizə deyirəm, indi Laçin nəskinlaşır, Kərdəcər nəskinlaşır, Şalaşınlar məhdur. Siz kim zəmanət verə bilər ki, nə baxsa bizim bu bir şərəf Suriyadakı kimi, Suriyadakı, Səudiyyəki bir şərəf həyat tərzimizə baxıb, dünya deməyəcək ki, əl şey bu ermənilərdən. Zətən yaşlar, nəskinlaşır, o yaşlar var da, ne istəyirsiniz? Elə erməni topalım. Bizsə, sağlıq saralarında qol açıb süzəcəyik, birbirimizin şərəfinə gözəl tosa deyəcəyik. Əsanəvi polkovnik, məmiş ol. Əsanəvi polkovnik, şalankəs. Birbirimizin şərəfinə, əlini ver, əlini kişərinə dəyilsin. Bu bizim Azərbaycana birbirinə münasibətdir. Biz bu gün bir şərəf həyat tərzini davam edəndə, bir 10 ildən, 15 ildən sonra dünya Qarabağın, Dağlı Qarabağın və bütün olub için deyil, Göyü Qarabağın Ermənistanın mənsubluğunu tanısın. Bizim bəxtimizlə, onlar da təxminən bizim eynisəri, keyfiyyətli xalqdır. Mən Ermənistanda çox olmuşam, erməni dostlarım, həmkarlarım var. Onların arasında qeyrətli olmaq çox azdır, çox azdır. Onlar da bizim əksəriyyət, darını otarırlar, hər şey. Və indi də pis gündədir. Baxmayalım ki, güya ki, qalib gəlir. Onlar qalib deyirlər, okulun ok. Bu dayını var orada, tuğla kimi, Rusiyanın tuğlası kimi. Onlara mənsub olmayan bir şeyi qoruyurlar. Bizim bəxtimiz bəlkə bundan. Rəhman müəllim. Yəni, mən seçkiyə hə deyirəm. Birinci yüz ölçüsünə bir alternativ yoxdur. İkinci, ona görə ki, məsələn, biz bələdiyyə seçkini dam uğursuz sayırıq, amma bələdiyyə seçkisində vəfa seçilir. Vəfa da bilir. Vəfada mən bir ay buna qalq tanımırdım və yaxud onun tanış olmaq istəyirəm. Və Rəşada deyirəm ki, bir-iki aydan sonra bir dəstə düşüb, biz ona getməliyik. Və izləməliyik ki, o işi necə gedir. Ona bir də deyirəm. Ona bir də deyirəm ki, bu kampaniyada Cavid Qaranın və Kərim Kəlimin şeyi oldu.
təşviqat bu idi yazıldı. Amma niyə mən inanmıram ki, bəs deyəcək? Birinci, bu suallar məni açmır. Ona görə bu suallarda belə bir his yoxdur ki, Vəfa kimi məhzaba nəsə iş görəcəyim. Yəni, bu şəraitdə mənim imkanım var. Mənim bu şəraitdə imkanım var. Mən o imkandan istifadə edirəm. Bu əsas budur. Başa düşmək lazımdır ki, Azərbaycan möcüzə baş verməyəcək. Bu, burada heç kəs yoxdur. Burada gəl dolu olaydı. Bizdə seçici yoxdur. Seçiciliyi yoxdur. Ona görə vətəndaş yoxdur. Vətəndaş niyə yoxdur? Ona görə publik məkan yoxdur. Publik məkan niyə yoxdur? Ona görə ki, biz gözləyirik ki, ədalətli rəhbər gələcək. Bizdə publik məkan yoxdur, elitalar yoxdur. Ona görə bizdə elit var və kütlə var. Elit, kütlə də fikirləşir ki, rəhbər sabah ədalətli olur. Olmayacaq. Bu onda dəyişəcək ki, biz hər gün nəsə eləyəcəyik. Hər gün addım addım və inanacaq ki, ola bilər ki, 10 ildə sonra olsun, ola bilər ki, 100 ildə sonra olsun. Biz onda nəsə deyəcək ki, Vəfa kimi adamlar olacaq bizdə. Ona görə sizi də dəvət edirəm ki, bir yerdə gedək Vəfaya kömək eləyək. Və başqa fikirləşsəniz görəcəksiniz, imkanlar çoxdur. Məsələn, mən indi müəyyən dərəcə həyatımdan məmnunum, ona görə ki, istədiyimi yazıram. Oxuyan var, var. Çoxdur, yox, az. Amma mən həmişə deyirəm, mən 10 nəfər oxuyursun, normaldır. Yəni, mən bəddin olmuram və sizi də çağırır ki, bəddin olmayasınız. Yəni, bu prosesdə əslində Azərbaycanın bir çox, məsələn, siyasi şuru imkan verir ki, buna üstün olaq. Bu bizik. Yəni, siz ümidlisiniz. Mən ümidliyəm o mənada ki, başım, mənim, necə deyim, ümidli siyasi ümid deyil. Ümid o deyil ki, şeyləyi parlament dəyişdirəcək. Ümid odur ki, bu, belə deyək də, bu ölkə 30 ilə nəsə dəyişir. Buna çox dəyişə bilməzdir, ona görə yenə deyirəm, biz parlaq millət deyilik. Bizim parlaq tariximiz yoxdur. Bizim, məsələn, mən bir gün Rəşadla danışırdıq ki, məsələn, bizdə Akverdiyev var. Akverdiyev az tanıyırlar bizdə. Akverdiyev çox parlaq bir yazıcıdır. Biz bir gün Rəşadla danışırdıq, bizdə 50 il var, 70-ci ildən. Bizim tariximiz əslində o 50 ildir. Amma o 50 ilə parlaqdır ki, onu biz geri yaşadaq. Yəni demək istəyirəm ki, bizim əsas vəzifəmiz odur ki, biz addım addım işləməyi bacaraq və ona da ləzzət alaq və həvəs alaq və ona, necə deyim, söz taparım mən, bizdə yumruq yüksəyəm. Mən məsələn, Zərdüstə Fərqola bilmirəm, Azərbaycan fəlakətə gedir, yox, bilmirəm. Mən ona görə qabalı görə bilmirəm. Ola bilər ki, doğrudan fəlakədir, ola bilər getmir. Amma mən bilirəm ki, mən gərək, mənim psixologiyam elədir ki, mən gərək yaşayayım ki, mən bundan sabah inandıraq. O düz olsa da çəp olsa. Eşk olsun. Mən də deyilənlərin böyük əksəriyyətlə razı olduğuma görə qısa əlavə edeyim. Birincisi, kədərli, siz soruşursunuz ki, kədər mi, ümid mi, sevinç mi? Gələcəyə inanmı və s. Birincisi kədərlidir, çünki nəyə görə ölkənin parlamenti o səviyyəyə düşməlidir ki, özü özün yarıtmaz elan edib buraxsın. Yəni, bu çox kədərlidir. Parlament, Milli Məclis deyir ki, mən islahatlarla ayaqlaşmıram. Ona görə də özümü buraxıram. Mən də əlavə edirəm ki, islahatlarla nəinki ayaqlaşmırdı, islahatların ayağından sallaşırdı parlament. İkinci, bu kədərin içində bir müəyyən qədər sevinc işığı var. Ona görə ki, formal da olsa özü başa düşdü və özün bıraxdığı yeni parlament seçkiləri təyin olundu. Ümid ona görə var ki, bütün dəyişikliklər ümid doğurur. Yəni, heç bir dəyişiklik olmayanda ümid olmur. Qaranlıq, meşə, heç nə yoxdur. Amma siz qəflətən görürsünüz ki, günəş hardansa bir şua düşdü o qaranlıq meşənin içinə. Siz təsəvvür edirsiniz ki, günəş hardan düşür? Orada siz istiqaməti müəyyənləşdir. Günəş hardan doğur? Və günəşin doğduğu nöqtədən yerləşdiyiniz nöqtəni müəyyənləşdirib hərəkətə başlayırsınız və tamamilə işıqlığa çıxırsınız. Ona görə də dəyişiklik gözlənilirsə, az da olsa, varsa, bunu artıq ümiddir və inandır. Bir qədər etikadan az da olsa kənar bir ifadə işlətmək istəyirəm. Parlamentdə uzun illərdir deputat ağzına su alıb oturub. Yəni, konkret ad demirəm, çünki beləsi çoxdur. Və istənilən bizdə belə bir ifadə var da, su da bir yerdə çox qalanda lillənir, atalar məsələdir. O deputatın ağzındakı su da çox qaldığına görə lillənir. Və
Və bilirsiniz, sosial şəbəkələrdə oxuyurdunuzmu ki, indi də filan kəs quş buraxdı, indi də filan kəs o deputatları sadalayırlar. Ona görə ki, uzun müddət lillənir, deyilənirdi, ağzını açanda qəfildən daha təmiz hava çıxmayasıydı ki oradan. Oradan elə sözlər çıxırdı və ona görə də bütün adamlar, baxın, birin onunla çəkirdilər, birin bununla, indi də deputat namizədləri nənələrlə başlayırlar bütün lağ eləməyə ki, harada bir nənə tapırlar, öpürlər. Və mən nəhayət onunla yekunlaşdırmaq istəyirəm ki, Rəhman müəllim çox gözəldir. Bu fəlakətə gedirmi, getmirmi? Yəni, fəlakətə adətən nə insan, nə fərd, nə ölkə getmir. Fəlakətə sürüklüyürlər. Adam fəlakətə sürüklənir. Ölkəni də müəyyən müddət fəlakətə sürüklüyüblər. İndi dəyişikliklər gözlənilir. Biz o dəyişikliklərdə iştirak etməliyik və xüsusilə də siz daha cavan adamlar, çünki mən də özümü cavan müəyyən qədər hiss edirəm. Bax, bizdə belə şüarımız belədir. Mən bunu sizə göstərmək istəyirəm. Bu, heç nə öz-özünə dəyişmir. Biz dəyişdirəcəyik. Biz dəndə əlbəttə ki, mən özümü və dörd uşağımı nəzərdə tutmuram ailəm. Biz, yəni biz hamımız, cəmiyyət. Biz dəyişdirəcəyik. Biz dəyişdirməliyik. Biz dəyişikliklərə nail olmalıyıq. Bir dəfə məğlubiyyətdən ruhdan düşmək olmaz. O qədər tarixdən oxumuş. İkinci dəfə düşmək olmaz. Üçüncü dəfə. Dəyişiklik budur. Çünki, baxın, qonşu ölkələrə baxın da, yəni Gürcüstan, o, heç mən uzağa demirəm, Ukrayna, yəni bu 300 illik bizə deyirlər ki, bir addım atmaq istəyən adama deyirlər ki, Amerika bu səviyyəyə 300 ilə gəlib çatıb. Siz nə danışırsınız? Biz də 30 ildə hələ yerimizdə sayırıq. O 300 ilin 30 ili getdi. Deməli, biz çatacağıq 330 ilə. 30 ili bada vermişik axı. Amerika kimi çata bilməyəcək. Daha 30 ildə bada versək, deməli 360 ilə. Deməli, biz öz fəaliyyətsizliyimizlə o 300 illik müddəti uzadırıq. Buna görə də mən burada siz dediniz sualınız əla sualdır. İşıq da görürəm, ümid də görürəm, inam da görürəm. Bir dəfə cəhd edin, alınmadı ikinci dəfə, alınmadı üçüncü dəfə. Dayanmaq olmaz. Nə Ermənistan köçüb getməyəcək, nə biz, nə ölkə, millətin hamısını birdən harası köçürəm. Biz millət yaşayır, dövlət varsa, millət varsa bu əbədidir. Əbədidirsə, nəsillər də əbədidir və davam etməlidir. Ona görə Səməd Xurum deyirdim, mübarizə bu gün də var, yarın da. Mübarizəyə hazır olmaq lazımdır. Biz dəyişdirəcəyik. Siz nə hiss edirsiniz? Mən heç, yəni ümid ya sevinç, mən çox istəyərdim ki, bu prosesi biz dəyişdirək. Yəni, seçki aktivliyini artıraraq. Yəni, ümiddir ya sevinçdir. Sevinç bəlkə də deyə bilməliyik, amma bəlkə biraz ümid kimi görmək olar. Yəni ki, bizdən asılıdır o, biz bunu necə dəyişəcəyik? Ümid kimi, yoxsa sevinç, yoxsa bizim üçün kədərli olacaq? Yəni ki, az da olsa biz dəyişdirə biliriksə, biz bunu eləməliyik və bu seçkilərə vətəndaş kimi getməliyik, qatılmalıyıq və hər kəs bu məsələdə öz payı olsa daha yaxşı olar. Yəni, Azərbaycan vətəndaşı kimi mövqeyə qoymalıdır. Mən belə düşünürəm. Başqa. Eşq olsun. Mən... Sən de. Ver. Əslində, bütün panel iştirakçılarına da, amma əsasən Zərmiş müəlliməni sualım. Siz bu yaxınlarda bir müsahibə vermişdiniz, 20 yanvar hadisələrinə bağlı və orada nikoloji prosesə oxşar bir bənzətmə işləriniz ki, 20 yanvar hadisələri əslində uşağın vaxtından əvvəl tələf edilməsi idi və yəni, qısa məntiqi budur ki, hadisələri öz təbii axarına buraxmaq lazım idi, bir ildən sonra onsuz da bu işlər olacaqdı, amma tərəf haqsız olacaqdı. Bunu mən nəyə görə soruşuram? Çünki bu hazır ki, seçkilərlə bağlı oxşar argument deməzdim, belə iradlar var ki, niyə insanlarda boş yerə ümid yaradırsınız, hətta belə deyirik, niyə qaz verirsiniz, bir köbut fayd olsa da. Sonra bunun altından kim çıxacaq? Yəni, belə bir iradlar var. Mənə çox qəribə gəlir, amma yəni mən seçkiyə getmək tərəfdarıyam əslində. Bu iradın da arxasında nə durur konkret mən bilmirəm. Yəni bu seçkilərdə belə bir təhlükə potensialı varmı seçici üçün, iştirak edənlər üçün ya da buna çağıranlar üçün? Onsuz da aydındır, saxtalaşdırma olacaq və qoşulanlar da bunu bilərək qoşulur. Və bu iradı söyləyənlər də bunu bilir ki, bunu bilir. Yəni, bundan başqa nə var bu iradı əsaslandıracaq?
Sizə də sual. Mənim o 67 min adamın baxdığı o 20 yamanla bağlı müsahibəmə görə belə bu sualı verirlər. Demək, mən sizə deyim də, mən cəmiyyətlər haqqında elmlə sıx bağlıyım. İzləyirəm, öyrənirəm. Öyə təkə bizim məkandakı cəmiyyətlərin yox, həm də müsəlman şəriqinin, ərəb şəriqinin. Mən məsələn, Misir filosoflarının, politologlarının əsərlərini oxumuşam ərəb. Onlar öz Misir cəmiyyətinin tarixini, Misirdəki xalq hərəkatlarının tarixini çox diqqətlə izləyiblər. Və bir gözəl tədqiqatçı var, Qali Şükri. Onun gözəl bir bənzətməsi var. Mən o bənzətməni ondan götürmüşəm. O, Hüseyin yoxsa uşaq, ya sağlam ya xəstə. O deyir ki, Misir cəmiyyətində elitalar çox oturuşmuşdur və çox gözəl bilirlər cəmiyyətləri. Onlar görəndə ki, hansısa bir inqilabi proses başlayıb və birazdan inqilab olacaq. İnqilab əgər yetişib olsa, sağlam bir inqilabi uşaq doğulacaq, o yaşayacaq. Onlar çalışırlar ki, inqilabı vaxtından əvvəl doğuldursunlar. Ona ərəb edirlər, ikhadı savr, vaxtından əvvəl doğuldurulma. Və bu Hüseyn bir ay, iki ay, üç aydan sonra doğulur, 9 ay şeyləmir. Hansı radikal ünsürlər onu tələstirirlər və uşaq, o inqilabi uşaq doğulur və ölür. Və Misir inqilablarının hamısı, Orabi Paşada, 20-ci il Səhzəqlül Paşada və 92-ci il inqilabı da sonra, bunlar hamısı bu cür zorla, vaxtından əvvəl doğulur və tələf olur. Mən də görürdüm ki, məsələn, bizim xalq cəbhəsi hərəkatı normal geçseydi, yəni Ümumi İttifaq demokratik prosesdə Pribaltika ilə yanaşı geçseydik, onlardan qabağa çıxıb qışırmasaydık ki, biz bugün müstəqil olacaq, biz o cəza mexanizmini öz üzərimizə çəkməsəydik zərbəni, biz də ola bilsin ki, Pribaltika kimi gedəcəkdik. Amma biz becər eləmədik. Biz tələsdik, zərbə bizə dəydi və mən ona da deyirdim, o mənə Kəmsəvar jurnalist deyəndə ki, axı bir ildən sonra onsuz da o eseri dağıldı da. Dedim, bir ildən sonra. Amma sən indi istəyirsən. Və mən də yalvardım ki, radikal tələblər qoymayın. Onsuz da o zaman xalq cəbhəsinin hörməti canşümül bir miqyas almışdı. Bütün Azərbaycan briqadalarda, kurslarda, fakültələrdə, kafedralarda, institutlarda, poliklinikalarda, zavod çıxlarında daya dəstəyi yaradılırdı. Oturub özəl üçün yenidən qurma naminə öz proqramlarını yazırdılar və s. Məndə evimdə, arşivimdə belə su var, Lənkəran xalq cəbhələrinin proqramları var. Əməli başı yaradıcı proqramlardır. Nəyə lazım idi? Vır, yıx, vır, yıx. Nəyə lazım idi? Bunu nə üçün eləyirdilər? Mən ölü Mehman Əliyev deyir, gedir Mehman Əliyevdən soruşum. Azərtajda işləyirdi o zaman, Astarda. Bu deyir ki, mən orada işləyirdim, biri gördüm ki, bu bütün partokratların arasında informasiya gəlirlər. Birazdan əzələcəklər, birazdan o yaratsınlar şəraiti, birazdan əzəcək onları. Partokratlar sevinirdi. Və həqiqətən də bu mənasız, lüzumsuz, səfi, radikal tələblərlə şərait yaratmaq ki, o cəza mexanizmi gəldi, xalqı əzdi, Hüseyn çıxarıldı qarından, cırıldı, məhv edildi və indi gəlib dilənim də ki, bir yer, iki yer, üç yer, mənə yer ver. O 90-cı il yazında tam qələbə iddia edilən xalq hərəkatı 9 aydan sonra sentyabrda gəzib, yalvarırdı ki, mənə 8% səslərdə, parlamentin 8%-də, 25 yeri verdilər onlara. Bunu biləyəkdən eləyirdilər. Siz Meydan TV-də mənim bir dənə məqələm var, əgər onu tapıb oxusaz, mənə çox şey aydın olar. Naxçıvanlı Özbəyin öncə görməsi. Necə? Naxçıvanlı Özbəyin öncə görməsi. Bir Azərbaycanlıdır, Naxçıvanlıdır. O zaman Özbəkistan Komsomolunun Mərkəzi Komitəsində işləyirdi. Familiyası da Kəngərli, çox gözəl oğlandı. Mənə gəlib tapmış, çox xalq cəbhəsi haqqında suallar vermiş, mən o danışanda ki, belə hərəkatı, belə hərəkatı deyim ki, mən çox sadam, çox gözəl hərəkat yaratmışdır. Amma mən sizə bir şey xəbərdarlıq edəcəyəm.
Mən özüm deyir, mərkəzi komitənin işçiyəm deyir, bütün gizli ədəbiyyatı oxuyuram. O cümlədən DTK-nın təlimat kitabları var. Xalq hərəkatları, demokratik hərəkatlar, təşkilatlar, onlarla necə mübarizə aparmaq lazımdır. Hər bir situasiya aid onların təlimatları var, fənləri var. Siz xalq cəbhəsində nə ümid edirsiniz? Mən xalq cəbhəsində mən ümid edirəm xalqın saflığına, deyir, xalqın saflığını bulayacaqlar cinayətkar ünsürlərlə. Mən ümid edirəm ziyaların xalqa sədaqətinə, deyirlər, biz ora elə ünsürlər salacaqlar ki, onlar mafiyanın tapışına gəlir. O nə dedi, nə dedi, hansı fəndləri KQB tədbiq edir, hamısı xalq cəbhəsində tədbiq olunur və nəhayətdə biz uduzduq. Və indi biz bu gün həmin o köhnə mafiyanın davamıdır, davam edir. Və s. O ki, odur ki, mən düşünürəm ki, təsadüfən heç şey baş vermir. Və bu seçkidə, bəli, o şahid həyata keçəcək. Amma mən nisbinəm nəyə görə? Mənim dostum qladiator kimi döyüşür. Siz yəqin ki, qladiator filmini görmüsünüz də, Maximus və s. Və bu qladiator kimi döyüşür və az imkanı ilə o hansısa tarixən Romaların qələbəsi ilə sona yetmiş döyüşləri o həmin arenada öz xeyrinə dəyişir, məharəti hesabına, işləməyə hesabına. Və mən ona görə nişbirəm. Və bu xanım da, Vəfa xanım da məni sevindirdi ki, mən bilirəm, Azərbaycanda seçki prosesini çox dərindən izləmişəm. Azərbaycanda iki kənddə, demək ki, ya üç kənddə YAP hakimiyyətinə tabi olmayan bələdiyyə yaranmışdı. Biri bir Saatlı rayonunda bir kənd var idi. Biri Nardaran idi ki, Nardaranı çəkdilər şeyə, zoraki qarşı durmaya da onu əzdilər. İndi orada bir satqın bələdiyyə var. Və biri də bir, deyəsən, Qəbələ rayonunda belə bir kənd şeyi var. Və salam, qalan bütün bələdiyyələr ayaq altında qalıb, heç bir şey səlahiyyətə yoxdur. Yalnız, büdcədən aldıqları maaş hesaba dolanırlar. Amma bununla yanaşı, buna baxmayaraq, mən hesab edirəm ki, döyüşməyə dəyər, çünki vətən bizim vətəndir, bu bizim gələcəyin nəsilləri qoyacağımız torpaqdır, biz döyüşməliyik. Mən istəyirdim bu his məsələsinə, onu həm də Tinayın sualı ilə biraz birləşdirim. Vətən çox maraqlıdır, yəni mən nə hiss eləyirəm? Mən elə bir ki, canlanma hiss eləyirəm. Bir elə bir ki, dirilik gəlir. Sanki uzun müddət bir sükut var idi. Yəni, belə bəzi fiziki olaraq yəni canlanma yaşanır. Bunun təbii ki, riski Tenay demişkən, yəni riski də var ki, sonradan məyusluq yaşana bilər və s. və s. Amma mən düşünürəm ki, bu riskin olub-olmamasından asılı olmayaraq, yəni müəyyən ortada bir siyasi potensial var, enerji var ki, o çıxmalıdır. Yəni, o insanlar ortaya atılır. Əslində, bu o qədər də rasional bir şey deyil. Yəni, bu da hissi, emosional bir məsələdir məncə. Yəni, siyasi enerji ilə bağlı olan, yəni emosiya ilə bağlı olan bir şeydir ki, yəni çoxlu namizəd var, insanlar ortadadırlar. Düzdür, indi bəziləri bilmir niyə giribdir prosesə deyirlər, amma mənə elə gəlir ki, söhbət bilməməkdən getmir. Yəni, o imkanı görmək məsələsi var, dedim ki, yəni rasional deyil. Yəni, insanlar girirlər bu prosesə. Belarusda çox maraqlı bir halın şahidi olduq biz ki, orada da insanlar inanmır ki, onlar seçilə bilərlər. Orada da siyahı var və hamı başa düşür ki, Batikanın öz siyahısı var. Hə, yəni, insanlar bilir ki, onlar seçilməyəcəklər. Amma onlar seçkidən istifadə edirlər ki, istədikləri siyasi mesajları insanlara versinlər. Bax, bunu mən, məsəl üçün, bizim seçkidə görmədim. Niyə görmədim, nə mənada görmədim? Məsəl üçün, Belarusda, deyək ki, Brestdə batareya zavodu dikmək istəyirlər. Ona qarşı bir kampaniya formalaşmışdı, yerli kampaniya idi, aktivistlər. Onlar keçən ildən başlamışdılar artıq belə aktiv olmağa və onlar seçkini istifadə etdilər ki, namizədləri qeydiyyatdan keçirsinlər. Çünki seçki dönəmi
dövrü daha liberal bir dövrdür. Orada imkan verilir ki, kampaniya aparasan. Adətən bu imkanlar yoxdur. Seçki dövründə bu imkanlar var. Namizədlər bundan istifadə edib, çıxıb küçədə sadəcə olaraq öz ideyalarından danışırdılar, piketlər keçirirdilər, bir aktivlik yaradırdılar. Bu seçki ilə əlaqəsi yoxdur. Hətta bəzən dairə seçki komissiyaları xəbərdarlıq edirdilər namizədlərə ki, siz niyə seçki ilə əlaqəsi olmayan şeylərdən danışırsınız? Onlar da deyirdilər ki, bizə qanun imkan verir ki, qanunda yazılıb ki, hər bir namizəd və ya onun vəkili öz proqramı haqqında, bizim də proqramımız budur. Biz də bu haqda danışırıq. Ayrı-ayrı müxtəlif qruplar çıxmışdı. Məsəl üçün, analar qrupu var idi, hansıların ki, uşaqları narkotik məsələsi ilə tutulmuşdular. Materi 328 adlı bir kampaniya idi. Bunlar qeydiyyatdan keçmişdilər namizədlər kimi və gedib piketlər eləyirdilər, protest eləyirdilər, şəhərdə gəzirdilər, kampaniya aparırdılar. Yəni, seçilmə məqsədi yox idi, çünki bilirdilər ki, seçilməyəcəklər. Amma seçkidən istifadə edirdilər ki, öz məsələlərini qaldırsınlar. Məsəl üçün, Lukaşenko o analar məsələsi ilə bağlı sonra reaksiya verdi. Bəzi məsələlərdə biraz güzəşdə getdi, şey elədi. Yəni, o canlanma, o enerjinin, seçkinin yaratdığı bir şey var ki, ondan, məsəl üçün, belə fərqli cürdə istifadə etmək olur. Deyək ki, məsəl üçün, bizdə feminist hərəkatı aktivdir. Amma onlar bu seçkidən istifadə etdilərmi? Yox. Amma bizdə ola bilər ki, biraz kampaniya problemləri də var ki, yəni necə kampaniya aparacaqsan və s. Biraz kreativlik problemi var. Biraz tam yəni, imkanları görməmək, anlamamaq şey var. Yəni, ümumiyyətlə, mənə gəlir ki, biz, Rəhman baba demişkən, yəni parlaq deyilik o mənada ki, məsəl üçün, kreativ kimsə nənəni qucaqladı, hamı getdi nənəni qucaqladı. Hamı başladı oyla bağlı zarafat eləməyə. Necə? Hə, nəsə deyilə bir ki, çatmır da. Bizdə boğaz yoxdur. Mən mümkün qədər realist baxmağa çalışıram və soyuqqanlı yanaşıram proseslərə, amma mənə o ümid hissi heç cür tərk eləmir. Yəni, mən həmişə ümidliyəm. Və bizdə o ümitsizlik və məyusluq bilirsiniz ən çox nədən yaranır. Biz tarixi hadisələri daha çox insan ömrü ölçüsündə, o kontekstdə yanaşırıq. Məsələn, deyirik ki, 28 ildir müstəqillik nə dəyişdi ki? Heç nə. Halbuki, məsələn, biraz uzun müddətli baxanda, uzun müddətli yanaşanda bu 28 il, məsələn, tarix nöqtəyə nəzərindən bir göz qırpımı qədər önəmsiz bir müddət. Biraz uzun müddətli baxanda proseslərə, biraz tarixi kontekstdə, fəlsəfi kontekstdə yanaşanda görürsən ki, yəni dəyişməyən heç nə yoxdur. Sadəcə bunun zamanlaması var. Yəni, indi mən bilmirəm Azərbaycanda vəziyyət nə vaxt radikal şəkildə dəyişəcək. Amma məsələn, tutaq ki, Reconquista hadisəsi oldu prosesi tarixdə ərəblərin İberia yarımadasından çıxarılması, indiki İspanya və Portuqaliyadan. O proses 800 il davam edir, 8 əsr. İndi yəqin ki, o prosesin də gedişində hansısa İspan krallarının hansısa, nə bilim, ailə üzvü ya qohumları, əqrabası deyib ki, əşi, bu heç nə dəyişmir, biz niyə belə ümitsiz mübarizə aparır ki, bu əl çəkək də. Amma yəni, o hədəfin dalınca gediblər, bütün o nəsillər dəyişsə də, o hədəf qalıb və axırda ərəbləri o Avropadan çıxarıblar. Yəni, bu uğur baş tutub. Yəni, ona görə o hədəfə inanmaq və onun ardınca səbirlə, o Rəhman müəllim də dedi, addım-addım getməyə çalışmaq lazımdır. Başqa hansı yol var ki? O baxımdan mən ümidliyəm və mən düşünürəm ki, bu hakimiyyət daxilində başlayan bu proses hansısa mərhələdə cəmiyyətə də sirayət eləyəcək və bu prosesin qarşısını almaq mümkün olmayacaq. Yəni, təbii ki, hakimiyyət öz iradəsinlə radikal islahatlara gedəsi deyil, bunu biz bilirik, amma mən inamım var ki, bu prosesin gedici hansısa mərhələsində bunlar artıq prosesə nəzarəti itirməyə başlayacaqlar və bu məsələ artıq bütün cəmiyyətə sirayət edəcək və hansısa dəyişiklik baş verəcək. Yəni, mən buna inamım var. Mənim əlavəm tamamilə dəyişdi fikrim. Şahinin sözlərindən sonra tamam başqa şey demək istəyirəm. Amma bayaqçına aiddir həm də. Deməli, bu 8 əsr məsələsi bir balaca mənim fikrimi dəyişməyə məcbur elədi.
1988-ci ilin 28 sentyabr 2 oktyabr arası ya xalq yazıçıları Anar və Elçin Şuşaya gəlmişdilər. Mədəniyyət evində bir 1000 nəfərin iştirakı ilə təxminən bunlarla görüş keçirildi. O həmin dövr o zamanlar idi ki, Arkadi İvanoviç Volskinin rəhbərliyi ilə Qarabağın ərazisindəki bütün müəssisələr Azərbaycan Respublikasının tabeliyindən çıxarılıb Rusiyaya tabi verilirdi. Proses gedirdi. Yəni Rostova, Groznyaya, nə başqa şəhərlərə, yəni tutaq ki, Bakıda Xankəndidəki bir maşın qayırma zavodunun Azərbaycanın tabeliyindən çıxardıb verirdilər Rostovda şansla maşın qayırma zavodunun tərkibinə. Bu proses gedirdi. Möhürlər dəyişdirilirdi. Azərbaycanca möhürlər rus dilinə və erməni dilinə çevrilirdi və s. Bizim cəmaat çox həyəcanla, emosional şəkildə başladılar tələb eləməyə ki, bu nə oldu, siz gəlmişsiniz, bizim baxıb, Bakı bizə sahib çıxmır. Elçin müəllim durdu ayağa, çıxış elədi ki, uzun çıxış elədi, qısaca məzmunu bu idi ki, o sitatı mən yazmışam, ona görə yadında qalıb. Dedi ki, bəs siz narahat olmayın, biz hal-hazırda həmin gün üçün yəni, Qarabağın dağlıq hissəsində, dağlıq Qarabağ muxtar vilayətində erməni və azərbaycanlı əhali arasındakı nisbət 65-in 35-ədir. Yəni 65% ermənidir, 35% azərbaycanlıdır. Biz hesablamışıq, hesablama aparmışıq. 17 ildən sonra bu tamamilə əksin olacaq. 65% azərbaycanlı olacaq, 35% erməni olacaq. Proses bizim xeyrimizə işdir, narahat olmayın. Zaman da bizim xeyrimizədir və s. və ilə axır. Ermənilərin bir uşağı olurdu, iki uşağı olurdu. Mənim ailəmdə 7 uşağı olub. Atamla anamın 5 oğlu, 2 qızı olub. Məsəl üçün buna istinad edirdi, başqa şeylərə istinad edirdi. Mən də orada təvəzzükarlıqdan uzaq olsa da deyim, bunu hamı şahiddir, dedim ki, Elçin müəllim, siz bunu indi hesablamışsınız. Ermənilər 17 il bundan qabağı hesablayır və bunu gördüklərinə görə bu prosesi indi başlayıblar. Və 1995-ci ildə belə getsə, Şuşada bir nəfər də azərbaycanlı qalmayacaq. Ermənilər biraz da məni qabaqladılar və 1992-ci ildə Şuşanı işğal etməklə Dağlıq Qarabağı boşaltdılar. Sizin dediyiniz o əsr dəyişmə məsələsi var. Ha? Məsələn, Ərəbistan, Ərəblərin İspaniyadan çıxarılması. Əla nümunədir, əla misaldır. Amma biz, bizim halda biz Ərəblərin rolundayıq, Ərəblərin yerindəyik. Həmin proses 200 ildir bizə qarşı gedir. Yəni biz çıxırıq, çıxırıq, biz qabarmırıq, çəkilirik. Biz vətənimizdən çəkilirik, Göyçədən çəkilirik, Zəngəzurdan çəkilirik. İndi də Şuşadan, Qarabağdan çəkilmişik. İndi hansı proses gedir? Bayaq dedim, rəsləşmə prosesi gedir və birazdan sonra biz, əgər mən tam səmimiyyətlə deyirəm, bir Qarabağlı kimi, sizə and içirəm, əgər mən əmin olsam ki, 50 ildən sonra ən çoxu, azı 10 ildən sonra, ermənilər indi Kürə qədər bizi qovmayacaqlar, Kür çayına qədər. Onda deyərdim ki, əşəyib yoxdur, cəhənnəm. Rəhman müəllim yadızdadır, 3% Əşrəm əhlisli çıxış eləmişdi ki, 20% torpağımız işğal olunub, 3%-ni verək, 17% alaq. Yəni, Qarabağın dağlıq hissəsinin 17%-ni. Amma bu həmin şey eləyə, amma bundan dayanan deyirlər ki, həmən o sizin dediyiniz proses 20-30 ildən... Qarabağına bağlı demədir. Bütün tarixi mənada deyirəm, mən sahib demirəm, üzr istəyirəm. Tarixi mənada ki, 28 il bəli, az müddətdir. Amma keçən 200 ildə biz ancaq çəkilmişik. Ona görə ki, arxain olsaq, biz ərəblərin yerində, ispanların yox, hal-hazırda. Əgər biz arxain olsaq ki, gözləsək ki, növbəti 28 ildə yaxşı olacaq, olmayacaq. Biz hərəkət eləməliyik, biz dayanmamalıyıq. Bütün cəbhə boyu, mədəni cəbhədə, siyasi cəbhədə, ictimai cəbhədə, müharibə cəbhəsində, silah almaqda, nə bilim, ordu yaratmaqda, bir-birimizdən ədəbiyyatı, Qarabağın tarixini öyrənməkdə, bütün cəbhə boyu azərbaycanlılar, xüsusilə cavanlar hücumda olmalıdır. Əks halda biz Xəzərə qədər çəkiləcəyik, Türkmənistana bərələrlə çıxıb gedəcəyik. Yəni bu ölkə qutaracaq. Ona görə də mən pessimist danışdım, düzdür. Hərçənd bayaq ümiddən danışmışdım. Amma bayaq da demişdim, indi də deyirəm, hərəkətsizlik sıfır doğurur. Sıfırdan yuxarı nəticə almaq üçün hərəkətdə olmaq lazımdır. Burada bir sual var idi, hə? Başa düşdüyümüz qədər, izlədiyimiz qədər sizin dairədə cəmi iki namizəd işləyir, siz və Natiqdə. Bəli. Ola bilər ki, məsələn, fevralın 6-7-si mühit göstərdi ki, məsələn, hakimiyyət orada yaxın namizədi və yaxud da dırnaq arasında digər müstəqil namizədin xeyrinə inzibati resurslardan istifadə elədi. Ola bilsin, dediniz kimi qapalı müəssisələr falan var istifadə elədi. Baxdınız gördük ki, məsəl üçün, oldu, Natiq Cəfəri sizdən daha yaxşı təbdirat apardı. Siz onun xeyrinə namizədini geri götürmək fikriniz var. Ola bilər mi, belə bir söhbət? Mən sualda bir ifadəni başa düşməm. Dırnaqarası müstəqil sözün başa düşməm. Digər müstəqil namizətlər ola bilər də. İşləyənsiniz siz iki nəfər. Hə, bizdən başqa müstəqil namizətlər yəni. Bəli. Mən sizə deyim ki, bu görünən kəndə nə bələdçi, belə atalar məsələ var. Yəni,
o namizətin geri götürməsi məsələsi səslərin bölünməməsi üçün də təbii ki. Deyim, Natiq bəylə razı. Aydındır, aydındır. Mən sualı başa düşdüm, orasını başa düşməmişdim, onu da soruşdum. Yəni şey dırnaq arası müstəqillik kimi nəzərdə tutulur? Bu belə bir atalar məsələ var. Gələcək göstərəcək kim necə adam olacaq. Belə bir mahnı var da. Yəni o gələcək əlbəttə ki, qabağa qaçmaq biraz vaxtından əvvəl məsələdir. Amma bugünkü fevralın 1-nə olan nəticələrə görə siz deyən balans heç də Natiq bəyin xeyrinə deyil. Ona görə də mən indi konkret deyə bilmirəm. Amma o olsa ki, fevralın 6-sına qədər situasiya dəyişsə, o barədə müzakirə aparmaq olar əlbəttə. Balansı üzrə necə ölçdünüz? Yəni zamanın rəyindən gəlsiniz ki, 10 xeyrinə deyil. O dedi ki, mən aparılan təbliğata görə deyirəm. Yəni sizin verdiyiniz sual. Deyirəm ki, dediyinizə görə, eşitdiyimizə görə 2 nəfər həmin dairədə işləyir. Tutaq ki, 3 gün qalmış xəbərlər dolaşır ki, hakimiyyət inzibat resurslarından istifadə edir. Mənim tapşırıq verir həbsxanalarda, hər hissələrdə ki, yaxın namizədinə səs verilsin. Onda səslərin bölünməsinə deyinə. Onda başa düşdüm sizi. Hər şey aydın olmalıdır ortalıqda. Hər şey aydın olmalıdır. Əgər yalnız sizin dediyiniz qapalı müəssisələrdirsə, bundan razılaşmaq olar. Amma yəni müzakirə etmək olar, bir qərara gəlmək olar ikilikdə, üçlükdə ətrafından bir yerdə. Ancaq qapalı müəssisələrdən başqa nəticələr də göz qabağında olmalıdır. Yəni biz bilməliyik ki, kim hansı nəticəyə belə deyək ki, iddialıdır, ümidli, iddialı da yox. Görünən kim hansı nəticə əldə edə bilər. Bəli, əlbəttə ondan sonra danışmaq olar. Eşq olsun. Gözəl sual oldu, gözəl cavab. Ümid verən cavab oldu. Çox sağ olun. Amma təşəkkür edirəm. Bu sağ ol ayrıca bu cavab üçündür, yoxsa həm o cavab, həm də ümid. Həm ona görə, həm bütün bundan əvvəlki cavablara görə.